milletin gelecek taleyi onun təhsil sisteminin operativ şekilde fəaliyyətiyle bağlıdır. Məhz buna göre de var olan situasiyadan asılı olmayarak insanlar təhsil sistemindeki değişiklikler ve yenilikler barədə olan məlumatları dört gözle gözləyirlər, eşitmeye hazır vəziyyətdədirlər. Elə biz de fikirləşdik ki, xüsusilə bu son günlerde bu mövzu aktual ikən gəlin biz de izleyicilerimiz için arayaq, araşdıraq, izleyicilerimizin suallarını ünvanlayaq ve cevaplarını da birgə eşidək. Gününüz aydın olsun, həftəniz uğurlu keçsin inşallah. Ekranlarınızın karşısına hoş geldiniz. Bilirik ki, artık iki günüydü, herkes evdeydi. Buna göre de bir çox insan artık sıxılırdı, darıxırdı. Qəribə isə ondadır ki, onsuz da adətən bir çox insan hafta sonlarını evdə keçirir. Niyə əsasən sıxılmışıq, onu da tam olarak deyə bilmirəm. Yani şəxsən öz adıma qalsam, mən heç də darıxmadım. Yani onsuz da şənbə bazar günləri evdə olduğuma görə mənim üçün çox da böyük bir dəyişiklik deyildi. Amma bəzi insanlar bu haldan da şikayətçi idilər. Amma çox gözəl fürsətlər ələ düşmüşdü ki, Azərbaycan filmləri efirlərimizə gedirdi, izləmək istəyənlər izləyə bilərdilər. Ailə üzvlərimizlə vaxt keçirdik. Ümid edirik ki, bu həftə nə qədər sıxıntı keçirdinizsə həftə sonunda, bu sıxıntının hər birisini onu da biləcəyiniz gözəl həftə olar. Bilirəm ki, valideynlər, şagirdlər, abituriyentlər dörd gözlə gözləyirlər ki, görək kimdir hal-hazırda bizim qonaqlarımız ki, suallarımızı da cavablayacaqlar. Eləsə keçək təqdimata. Əlağa Səfərəliyev, Mehdi Mehdizadi adına 4 nömrəli xarici dillər təmayüllü məktəb liseyin direktoru. Sabahınız xeyir olsun, xoş gəlmişsiniz, gününüz aydın. Nəsimi Məmmədov, Dövlət İmtihan Mərkəzinin Gəncə Regional Bölməsinin müdiri, gününüz aydın olsun, salam, siz de xoş gəlmişsiniz. İndi bəyləri bilmirəm, hər halda təhsildən bağlı suallarımı ünvanlamamışdım, əvvəl sizin həftə sonunuz necə keçdi, onu soruşacağım. Amma istəyirəm öncə bir xanımdan soruşaq da, çünki xanımlarla bəylər arasında biz baxanda fərqi çox hiss edirik. Xanımlar evdə o qədər iş görürlər ki, hətta düşünürlər ki, yəni bu məsələyə görə tez yekunlaşsa, kəşke bu qayda qanunlar evdə çox iş gördüyümüzə əlaqədar. Bəylər amma sıxılıb mənə elə gəlir ki, istəyirlər ki, iş həftəsinə başlasınlar. Gününüz aydın olsun, həftəniz xeyirli uğurlu keçsin. Dekorativ tətbiqi sənət ustası İlahi xanım Əliyeva bizləndi. Və təbii ki, yenə maşallah olsun, xeyli bir ləvazimat da görürük. Necəsiz? Çox sağ olun. Hər kəsi salamlayıram. Sabahınız xeyir, uğurlu olsun. Bəli, mən də bu iki günü mənə yəni az fərq etdi. Çünki ev təmizliyinlə məşğul oldum. Yəni, yarıda qalan işlər də var. Bəli, yarıda qalan. Yəqin ki, inşallah onu da gələn həftəyə salarıq. Bugün mən sizə nə hazırlayacağım? Mənim masamın üzərində boş çərçivədir. Hansı ki, istifadə olunmayıb, təzədir. İstədim buna yeni canlılıq verim. Yəni, uşaqlarımıza ayrı. İkinci bir ruh vermək istəyirəm. Bəli, ikinci bir ruh. Gördüyünüz kimi burada qara rənglər var, boz rənglər var. Mən keçə parçadan bugün heyvancıqlar balaca kəsəcəm. Onların içərisini sintifonla dolduracağım. Bu olacaq, necə deyirlər, balaca yumuşaq heyvanlar. Bəli. Nədən istifadə etdim? Bunlar keçə parçadandır. Əgər qısa bir məlumat verim. Əgər keçə parça yoxdursa da bildiyimiz masa dəsmalları satışlarda aha olur. Əgər ki keçə parçanı tapmasanız. Bir yerdən tapa bilərik bu keçə. Keçə parçalar aksesuarlar olan yerdə parça dükkanlarında tapmaq olar, əldə etmək olar. Əgər çətinlik çəkirlərsə də xanımlarımız bunu masa dəsmallarından istifadə etmək olar. Bunların sarı rənglər olur, göy, mavi, hər rəngdə tapmaq olar. Yəni bunlardan üzərinə qələm vasitəsilə formanı çəkirik, sonra kəsirik və kənarlarını sapla tikirik. Yenə əl qabiliyyətinə və maraq xəyal dünyasına ehtiyacımız var ki, bəli, xəyalımızdakini əks etdirə bilək həmin parçaya. Bir də onu qeyd edim ki, əgər çəkməkdə problem yaranarsa, xanımlarımız da bunu kompüter vasitəsilə print edə bilərlər. O şəkili kəsib üzərinə yəni iynə vasitəsilə döyə bilərlər. Yəni əslində hazırlayacağımız məhsulun barmaq oyuncaqları kimi istifadə edə bilərik. Mənə niyə elə gəldi? 5 barmağımıza da etmək olar. Yəni alt hissələrini boşluq buraxıb tikməsək elə də etmək olar. Sadəcə olaraq mən istədim ki bu bizə hədiyyə idi. Bu hədiyyəyə biraz canlılıq qatam. Yəni gördüyünüz kimi sarıdır. Mən bugün zürafə tikəcəm sizin üçün. Bəli. Bir də günəş, əgər çatsaq, bir də fil, balaca fil, hansı ki xortumunda rəngli şarlar tutubdur. Yəni elə planlaşdırmışam ki, bugün elə elədim. Aha, siz qeyd elədiniz ki, çatsaq. Ona görə də mən çox vaxtınızı almaq istəmirəm ki, hər üç figurun üçünü də görmək istəyir yefrimizdə. Siz başlayın, işinizə yorulmayasınız, biz də söhbətimizə keçid alaq.
Həftə sonu sizin üçün necə keçdi? Mənə maraqlıdır. Mənə elə gəlir ki, bəylər daha çox darıxırlar da, nə qədər televizor izləsinlər. Əgər təbii ki, bəy evdə kömək eləyirsə evdəkilərə, vəziyyət fərqlidir. Çünki xanımlar, İlahi xanımı da eşitdiniz, o qədər iş görürlər ki, deyir ki, 2 gün nədir? Kəşf gibi 3-4 gün olardı da bu müddət. Necə keçibsin həftə İlk önce dəvətin üçün təşəkkür edirəm Biz və təşəkkür edirik gəldiyiniz üçün. izləyicilərimizin hər birinə sabah xeyir olsun deyirəm, salamlayıram. Həftə sonumuz ötən həftənin sonunda Azərbaycan Respublikası Nazirlər Kabinetinin yanında operativ qərargahın verdiyi qərara uyğun olaraq təbii ki, evdə qalıb sağlam qalmaq prinsipini əməl edərək qaydaları gözləməklə keçirmişik. Təbii ki, evdə olduğumuz günlər ailə problemləri, ailə qayğıları var, onlar məşğul olmağa. Sizin bayaq vurguladığınız kimi fürsət düşən məqamlarda həftə sonu Azərbaycan televiziyasında müxtəlif kanallarımızda olan Azərbaycan filmlərə, maraqlı verilişlərə baxmaq, mütailə etmək. Bax belə. Nəsim müəllim. Ha, mən də ilk öncə bütün iştirakçılarımızı salamlayıram. Ən vacib olacaq bütün xalqımıza can sağlığı arzulayıram. Allah bu bəladan hər bir kəsimizi qorusun. Təbii biz öyrənmişdik illərdir, yanvar ayından sentyabr ayına qədər hər həftə sonu imtahanların keçirilməsi ilə bağlı qeyri-iş günləri də olsa biz həmin günlər işə cəlb olunurdu, işdə olurduq. Ancaq məlum məsələ ilə bağlı biz də təbii ki, dövlətin verdiyi qərarla həftə sonu evdə qalmaq aksiyasını yerinə yetirdik və mən də bəri başdan bütün ictimaiyyətimizə, xalqımıza müraciət edirəm ki, verilən qərarlara, verilən tapşırıqlara riayət etməliyik ki, biz bu bəladan özümüzü qoruya bilək. Qəribə ondadır ki, adətən zamanın çoxsunu evdə keçirən, evdən bayıra çox çıxmayan, hər hansı bir iş fəaliyyəti olmayan insanlar şikayətlənirlər ki, biz darıxırıq və s. beləqir. Halbuki, yəni nə vaxt soruşsanız o insanlar adətən xüsusilə şənbə bazar günləri evdə idilər. Yəni əslində evdə görəcək çox iş var idi. İstəyir bu məktəblilər üçün olsun, abituriyentlər üçün olsun, elə dərslərin təkrarlanması məsələsində də köməkçidir. Evdə kimdənsə kömək ala bilir, həmin şagirdlər olsun, abituriyentlər olsun, atadan, anadan, bacıdan, qardaşdan təkrarlar da keçmiş olur. İndi 9-cu, 11-ci siniflərdə mən düşünürəm ki, vəziyyət biraz daha yaxşıdır. Nə mənada? İmtahanlardan sanki azad mı olundular 9-11-ci sinif şagirdləri, yoxsa artıq onlar da təkrar vəziyyət düzəldikdən sonra imtahana tabi olacaqlar? Yox, azad olmayıblar. Yəqin o məsələ bağlı Nəsim müəllim öz açıqlama verər. Respublika ümumi təhsil məktəblərinin həm 9-cu həm 11-ci siniflərin imtahan müddətləri Nazirlər Kabineti yanında operativ qərargahı müəyyən etdiyi günlərdə keçirilməsi planlaşdırılır. Təbii ki, bildiyiniz kimi ötən həftə imtahan olmalı idi, amma bu son həftə qərar verilən qərar əsasən bu imtahanlar təxirə düşdü. Bildiyim qədər 9-u 10-u keçiriləcək bu imtahanlar olacaqdır və şagirdlərin həm buraxış siniflərinin buraxış imtahanlarının azad olması haqqında elə bir qərar yoxdur. Yəqin ki, bu həftədən müəyyən olmuş günlərdə həm ayrı-ayrı günlərdə və ayrı-ayrı rayonlarda şagirdlərimiz buraxılış imtahanlarına buraxılacaqlar və iştirak edəcəklər və bəri başdan da onlara. Əslində şənbə bazar günləri keçirilməli idi imtahanlar. Düşündüyüm qədər həftə sonuna salmışlar, amma indi yəqin ki həftə içərisində olacaqdır. Əgər bu proses növbəti həftələr həftə sonunda da bu evdə qal prinsipi olacaqsa, çox güman ki yəqin onda təxirə düşmək məsələsi önəmə gələ bilər. Bir sezonu qeyd etmək istəyərdim ki, Dövlət İmtahan Mərkəzi tərəfindən Respublikanın Ali və Orta İxtisas Təhsil məsələlərinə və ümumiyyətlə Dövlət İmtahan Mərkəzindən ümumi təhsil məsələlərinin buraxılış siniflərinə keçiriləcək buraxılış imtahanları ilə bağlı hər il olduğu kimi 2020-ci ildə də yanvar ayından qrafik tərtib edilmişdir və qrafika uyğun olaraq ilkin məlumat o idir ki, mart ayında 9-cu siniflərin ümumi təhsil məsələlərinin Respublika üzrə ümumi təhsil məsələlərinin 9-cu sinifində təhsil alan şagirdlər mart ayında birinci mərhələ imtahanda, bilirsiniz, 9-cu sinifdə oxuyan şagirdlər 2 mərhələli imtahanda iştirak edirdilər. Birinci mərhələ imtahanda iştirak etməli idilər və bu imtahanın mart ayının 1-də Bakı şəhəri üzrə keçirildi birinci mərhələ üzrə. Mart ayının 5-i Gəncə və ətraf rayonlar üzrə müəyyənləşmişdi Respublika üzrə ki, bu imtahanlar həyata keçirilsin. Və aprel ayında 11-ci sinifin buraxılış imtahanlarının keçirilməsi nəzərdə tutulmuşdu və digər bütün Respublikanın ali və orta ixtisas təhsil məsələlərinə keçiriləcək qəbul imtahanlarının əvvəlki illərdə olduğu kimi cədvəli artıq Dövlət İmtahan Mərkəzi tərəfindən ictimaiyyətə təqdim edilmişdi və Dövlət İmtahan Mərkəzinin rəsmi internet saytında yerləşdirilmişdi.
Ancaq bilirsiniz ki, artıq yaranmış bir bu pandemiya vəziyyəti ilə bağlı koronavirus infeksiyasının respublikamızda da fevral ayının axırlarından artıq 1-2 nəfər əməkdaşlığın nümayəndədə aşkarlanması və beləliklə mart ayının artıq bu proseslərin mart ayının 24-dən karantin rejiminin tətbiq edilməsi və təbii ki, Dövlət İmtihan Mərkəzi tərəfindən keçirilən buraxılış imtihanları və qəbul imtihanlarının da qrafikində dəyişikliklər həyata keçirildi. Və bu dəyişikliklər əsas səbəbi ümumi təhsil məsələlərinin buraxılış sinifləri. Çünki mart ayından bəri, bilirsiniz, tədris ili sentyabr ayının 15-dən başlayır və iyun ayının 14-dək tədris ili həyata keçirilirsə, mart ayının artıq 24-dən bəri demək olar ki, mart ayının şagirdlər yaz tətilinə getdikdən sonra təbii ki, tədris prosesi həyata keçirilmədi və yalnız bu tədris prosesləri hansı ki, karantin rejimində onlayn dərslərindən əvəz olundu və təbii bu dövrdə də artıq Dövlət İmtihan Mərkəzi tərəfindən buraxılış imtihanlarının keçirilməsi dayandırıldı. Dövlət İmtihan Mərkəzi olaraq buraxılış imtihanlarının keçirilməsini dayandırdıqdan sonra təbii ki, bu müddətdə abituriyentlərin, artıq şagirdlərin evdə hazırlıq məqsədini həyata keçirmə Təhsil Nazirliyi tərəfindən müəyyən addımlar atırıldı. Onlara onlayn dərslər keçirildiyi halda Dövlət İmtihan Mərkəzi tərəfindən də bu sahədə işlər aparıldı. Onlara onlayn sınaq OTK.az sayt vasitəsilə pulsuz onlayn sınaq imtihanları həyata keçirilməsi, vizuallaşdırılmış dərslərin tətbiqi və bu sahə ilə bağlı artıq bu tədrisin demək onlar ki, onlayn həyata keçirilməsini həyata keçirildi. Və bu müddətdən sonra artıq bilirsiniz ki, artıq karantin rejimi tətbiqi yekunlaşdıqdan sonra Dövlət İmtihan Mərkəzi və Nazirlər Kabinetinin yanında operativ qərargah və Nazirlər Kabinetinin qərarı və Təhsil Nazirliyi ilə birgə buraxılış imtihanlarının keçirilməsi ilə bağlı dəyişiklik həyata keçirildi. Dəyişiklik ondan ibarət oldu ki, bəri başdan onu qeyd edim ki, dəyişiklik 9-cu sinifdə təhsil alan şagirdlər əvvəlki illər bir imtihan prosesində, yəni 2 mərhələli imtihanda iştirak edirdilərsə, bu il 2020-ci ildə keçiriləcək buraxılış imtihanlarında iştirak edəcək 9-cu sinifin şagirdləri və eləcə də ümumi orta təhsil bazasının orta ixtisas təhsil məsələlərinə sənəd vermiş abituriyentlər təbii ki, bir imtihan prosesində iştirak edəcəklər. Və bu bir əsas dəyişiklik ondan ibarətdir. 11-ci siniflərdə olacaq buraxılış imtihanları olduğu qaydada olduğu kimi qalıbdır. Yəni buraxılış imtihanları həyata keçiriləcəkdir. Yəni 9-cu sinif kimi və bunların keçirilmə qrafiklərində bilirsiniz ki, Dövlət İmtihan Mərkəzi tərəfindən artıq müəyyənləşdi ki, iyun ayında 9 və 11-ci siniflərdə buraxılış imtihanları həftə sonları həyata keçirsin. Və bu təbii ki, zona-zona həyata keçirilirdi. Belə ki, onu qeyd edə bilərəm ki, elə zonalar, yəni Gəncə regional bölməyə aid olan 6 rayon üzrə 2 gündə keçiriləcək imtihanlar 9-cu sinifin buraxılış imtihanları üzrə keçirildi və həmin imtihan prosesində 9-cu sinifin buraxılış imtihanı, 9-cu sinifdə təhsil alan şagirdlər əvvəlki illərdə ümumi orta təhsil bazasının orta ixtisas təhsil məsələlərinə sənəd verən abituriyentlər və eləcə də 11-ci sinifdə rus bölməsi üzrə təhsil alan şagirdlər dövlət dili haqqında qanun əsasən Azərbaycan dilini imtihanda iştirak etməlidirlər. Amma məlum səbəbdən bilirsiniz ki, həftə sonları respublikamızda xüsusən Gəncə, Bakı, Lənkəran, Sumqayıt şəhərlərində karantin rejiminin tətbiq edilməsi ilə bağlı olaraq artıq bu ayın 6-sı və 7-si keçiriləcək ümumi təhsil məsələlərinə istər regionlar üzrə buraxılış imtahanı 11-ci siniflər üzrə də buraxılış, məsələn deyək ki, Qazax və Axstafada buraxılış imtahanı 11-ci siniflər üzrə keçiriləsiydi və bu imtahanlar sadəcə ayın 10-da, ayın 6-sında keçiriləcək, iyun ayının 6-sında keçiriləcək buraxılış imtahanları iyun ayının 10-una keçirildi. İyun ayının 7-sində Respublika üzrə keçiriləcək ümumi təhsil məsələlərində və eləcə də keçiriləcək digər ümumi orta təhsil bazasının orta ixtisas təhsil məsələlərinə və Rus bölməsi Azərbaycan dili, dövlət dili haqqında Azərbaycan dili imtihanları iyun ayının 11-də keçiriləcək. Yəni həftə içi? Bəli, həftə içi. Artıq bundan bu həftədən başlayaraq Dövlət İmtihan Mərkəzi tərəfindən həftə içi olaraq regionlar üzrə artıq bu buraxılış imtihanları həyata keçiriləcəkdir və hər bir buraxılış imtihanından 5 gün əvvəl abituriyentlərə, ən azı bir həftə əvvəl abituriyentlərə və valideynlə ictimaiyyətə məlumat veriləcək. Əminəm ki, sizə də çox müraciətlər olur. Mən də ətrafımda gənclərin, şagirdlərin, abituriyentlərin bu suallarını tez-tez eşidirəm. Kərhansa bir güzəşt olunacaqmı? İmtihanlardan topladığımız nəticələrlə və s. bağlı imtihanların və yaxud da buraxılış imtihanı verəcək olan tələbələrin əksəriyyəti də bu haqda maraqlanırlar ki, İmtihan olmadan məzun olmaq mümkün olacaqmı? Əminəm ki, ekran qarşısında da səbirsizliklə izləyicilərimiz cavabı gözləyirlər, amma hal-hazırda fasilənin zamanıdır. Fasilədən sonra cavabları eşitməyə çalışacağıq. Keçək.
Qısa bir haşiyaya çıxmalıyıq. Çünki İlahi xanım qeyd elədi ki, artıq tikişin başlayıbdır. Yekunlaşmamışdan necə tikiş hansı xətlərlə icra etmək lazımdır, onu göstərmək istəyir. Bəli. Göstərək. Artıq zürafəmizi çəkdi, kəsdi İlahi xanım. İndi tikiş qaydasını görürük. Çox asandır. Bu tikişin heç adı nədənsə xüsusi bir adı var. Hörmə kimi gedir də bu tikişin adı. Bax belə ki, kənarları bağlı olur bu hissələri. Biz adisin tikişi gizlətməyə çalışırıq, istisnadır. Yox, bəli, istisnadır. Çünki keçə parça ilə işləyəndə bunların sapları belə görünməlidir. Bunlara nə maşın tikişi gedir, sadəcə olaraq əllə bərk edilir. Yəni, bu oyuncaqlar sırf əllə hazırlanır. Göz hissəsini bir də qeyd edim, onu unutdum deməyə xanımlarım üçün. Göz hissəsini istəsələr muncuq vasitəsi ilə də qara muncuqla. Əgər muncuq yoxsa, qara sapla da etmək olar. Yəni, evdə körpə uşaq varsa, bu uşaq istifadə edəcəksə, mən elə gəl ki, daha məqsəd uyğun olardı ki, yəni muncuqlardan, düyməciklərdən istifadə etməyək. Yəni, qara keçə varsa, qara keçədən də göz qoymaq olar yeri gəlmişkən. Bəli, olar. Bir də buynuz hissəciklərini də göstərim. Bunları yapışdırmırıq, yəni fikirləşərlər ki, buradan tikiş getdikdə bunlar kənarda qalır. Onlar kənarda qalmır. Onları da sap vasitəsilə bərk edirik içərisinə. Mən bunu belə qoyum, belə göstərim. Bu şəkildə olacaq. Bəs necə içərisinə yerləşdiririk biz sintifonu? Sintifonu, yəni bunun hər yerini tikmirik. Ya başlıq hissəsinə və yaxud ayaq hissəsindən yer saxlayırıq. Ondan sonra bu çöp vasitəsi ilə bunu içərisinə belə doldururuq ehtiyatlı. Biz hissəsi tərəfdən yox, bu hissəsindən. Küt olan, onu özünüz elə kütləşdirmişsiniz, yoxsa hazırda ucur satılır? Bunun burasını... Yox, kütləşdirilmiş hissəsindən bəsir. Xeyr, bu özü bildiyimizdir. Sadəcə olaraq əl işlərindən yarımçıq qalan bir hissəciydi. Sadə və asan bir əl işidir. Valideynlər də övladları ilə birgə icra eləyə bilərlər. Təşəkkür edirik, minnətdarıq. Düzdür, tez-tez belə haşiyaya çıxırıq. Əndi, məsələ nədədir? Mən istəyirəm ki, birinci orta məktəb məsələlərini həll eləyək, sonra universitet məsələlərinə keçək. İndi əminəm ki, bir çox valideyn var ki, izləyən övladları hələ yeni-yeni məktəbə başlayacaq, yeni-yeni qədəm qoyacaq. Onlar üçün də çətin bir vəziyyət yaranıb. Səhv etmirəmsə, məktəbə qədər hazırlıq mütləq şəkildə olmalıdır, elə deyilmi artıq qanunla? Mütləq şəkildə məktəbə qədər hazırlıqdır, sonra ibtidai sinifə qəbuldur. İbtidai sinifə qəbul zamanı imtihanlar olurmu, imtihan keçirilirmi və şərtlər nələr idi və pandemiya səbəbi ilə dəyişkənliklər olubmu, yeniliklər olubmu qəbulda? Bildiyiniz kimi son 4 ildə artıq məktəblərimizdə məktəbə hazırlıq qrupları fəaliyyət göstərir. Təbii ki, bu ilkin mərhələdə başlananda bütün limitlərlə müəyyənləşdirilmişdir məktəblərdə məktəb hazırlıq qrupları. Yəni, tutaq ki, bir məktəbdə 7 paralel bir sinif var idisə, birinci sinif olmalı idisə, tutaq ki, 4 sinifdə, 5 sinifdə, hər sinifdə 30 şagirdə qədər olan sayı tərkibdə məktəb hazırlıq qrupları fəaliyyət göstərirdi. Bu ildə həmin proseslər qüvvədədir, işlədir və ayın 2-si iyun 2020-ci il tarixdə Azərbaycan Respublikası Təhsil Nazirliyinin bir təlimatı sənədi bizə göndərilmişdir əldə rəhbəri üçün. Həmin sənəddə göstərilir ki, 2020-2021-ci tədris ilində elektron ərizəsi qeydə alınmış birinci sinifə gələn şagirdlərin sənəd qəbulu avqust ayının ikinci yarısından aparılır. Mən buna biraz aydınlıq gətirim. Bu, iki qrupda olanlardır. Birincisi, birinci sinifə gələcək şagirdlər, o şagirdlər hesab olunaraq ki, onlar məktəblərin, ümumtəhsil məktəblərinin məktəb hazırlıq qruplarında təhsil almışdılar. Söhbət Rus bölmələrində biraz fərqlidir. Azərbaycan bölməsində təhsil almış məktəb hazırlıq qrupunun şagirdləri elə dərs ili başa çatan kimi onlar birbaşa həmin oxuduqları siniflərdə birinci sinifə qəbul olunurlar. Amma Rus bölməsində təhsil almış məktəb hazırlıq qrupunun şagirdləri, onlar aprel ayında müsahibət turundan keçdilər və müsahibət turundan keçəndən sonra onlar artıq onlara ixtiyar verilir ki, sinif və müəllim seçimi və hətta məktəb seçimi etmək ixtiyar verilir ki, onlar onu seçə bilsinlər və bayaq qeyd elədiyim kimi bu seçim onların sənəd qəbulları avqust ayının ikinci etibarilə olacaq. Bundan başqa elə valideynlər var ki, onların evladları məktəb qruplarına təhsil almayıblar. Onlar da onlayn şəkildə qeydiyyatdan keçiblər. Onlara da fürsət verilir ki, onlar müsahibə Rus bölməsindən gedir söhbət, müsahibə turuna. Bu müsahibə iki formada onlar üçün şərait yaradılır. Ola bilər ki, valideyn məktəbə gəlməyə canlı müsahibəyə ehtiyac duymur. Onlayn şəkildə övladı öz evində müsahibədən keçib
məktəbə qəbul oluna bilər, amma ola bilər ki, valideyn onlayn müsahibə mərhələsini seçmir, canlı müsahibə mərhələsini seçir. Onda o məktəbə ona SMS gəlir və SMS əsasən müəyyən olmuş vaxtda, müəyyən olmuş məktəbdə olmalıdır ki, həmin şagird müsahibə turundan keçəndən sonra məktəb, müəllim və sinif seçimi edə bilsin. Bu birinci sinflərlə bağlı olan qəbul. Digər sinflərdə olan yer dəyişmələr ümumiyyətlə pandemiya dövrü ilə bağlı ümumiyyətlə şagird yer dəyişməsi hazırda dayandırılıbdır. Bu mərhələlərdə Nazirlər Kabinetinin yanında operativ qərargahın tövsiyə və tapşırıqların və Azərbaycan Respublikası Təhsil Nazirliyinin tövsiyə və tapşırıqlarına əsasən avqustun 2-ci yarısından etibarən səhifə aktivləşəndə həmin şagirdlərin də yer dəyişməsi mümkün olacaqdır. Aha, o zaman yəni pandemiyadan əvvəl də Azərbaycan bölməsinə qəbul olmaq istəyən ibtidai sinif şagirdləri üçün imtahansız idi qəbul edildi. Yəni bu pandemiya ilə əlaqədar olan qanun deyil. Əvvəl də bu cür idi. Hal-hazırda sadəcə olaraq tarixdə rus bölməsi üçün dəyişiklik olub. Rus bölməsi əvvəlcə müsahibə yolu ilə keçirdilər ki, apreldə icra olunub. Əvvəl də belə idi, indi də belə idi. Rus dövlət dili, Azərbaycan dili olmayan sinflərdə oxuyan şagirdlər ümumiyyətlə müsahibə turundan keçirlər. Müsahibə turuna müvəffəqiyyətlə keçən birinci sinif şagirdləri ümumi təhsil məktəblərinin rus bölmələrinin birinci sinifinə qəbul edilirlər. Aha, bəs məktəbə qədər hazırlıq keçməyən tələbələrin qəbulu necə baş tutur? Bayaq fikrimi sonunda bildirdim. Məktəbə hazırlıq qrupun keçməyən şagirdlərimiz üçün onların da onlayn qeydiyyatı aparılır ki, onlar onlayn qeydiyyatdan keçirlər və onlara SMS gəlir. SMS gələndə onlar üçün müəyyən olmuş vaxt olacaq ki, bayaq təqdim edilmiş iki formanın birini ya canlı müsahibəyə gəlməlidir, ya onlayn müsahibəyə gəlməlidir. Onlayn müsahibə ilə bağlı olacaqsa şagird elə öz evində, ailəsinin yanında, kompüter qarşısında oturub müsahibədən keçəcək və avqust 2-ci yarısında etibarən elektron ərizəsi təsdiq olunacaq. Yox, canlı əgər müsahibəni seçibsə, onda canlı müsahibəyə gələcək. Yenə onun kimi müsahibədən müvəffəq keçməsi haqqında onun valideyni SMS gələcək və onun şagird birinci sinifə qəbul olunacaq. Şübhəsiz ki, Azərbaycan Respublikasında elə bir təhsil sistemi mövcuddur ki, Azərbaycan Respublikasının vətəndaşlarının övladları təhsildən kənarda qala bilməzlər. Təbii ki, mövcud qanunçuluq gözlənilmə şərti ilə. Əla. Ancaq ibtidai sinifə qəbul olmağına rəğmən digər sinflər üçün kənar məktəblərdən şagird qəbulu hal-hazırda dayandırılıb müxtəlif sinflər üçün. Pandemiya dövründə bağlı dayandırılıb, bəli. Aha, indi yenə gəlir 9-cu siniflərə. Ətrafında o qədər azdır ki, orta məktəbdə təhsil alan, yəni təbii ki, çox şagird var, mənim ətrafımda az deyə çox məlumatım yoxdur. 9-cu siniflərdə qeyd elədiniz ki, 2 mərhələli imtihan verirlər. Keçən, deyək ki, imtihanda toplanmış olduğu nəticə kifayət eləyirmi? Həmin əgər şagird məzun olmaq istəyirsə, bizdə 9 və 11-ci siniflərdən çıxmaq olur, elə deyilmi? Həmin şagirdlər, həmin balla hər hansısa bir kollecə, peşə məktəbinə daxil ola bilərlər, yoxsa ilkin mərhələ olduğuna görə əsas alınmır? Bilirsiniz, Nazirlər Kabinetinin qərarına əsasən 2019-cu ildə 9-cu sinifdə keçiriləcək buraxılış imtahanları 2 mərhələdə həyata keçirilmişdir və 2 mərhələdə keçiriləcək buraxılış imtahanları nəticəsinə uyğun olaraq cari ildə, yəni həmin ildə tədris alan şagirdlər ümumi orta təhsil bazasının orta ixtisas təhsil müəssisələrinə birbaşa sənəd qəbulunda iştirak edirlər. Və onların nəticələri 2 il qüvvədədir. Bu ildə Nazirlər Kabinetinin qərarına əsasən ümumi orta təhsil bazasının orta ixtisas təhsil müəssisələrinə qəbul olması üçün 9-cu sinifdə təhsil alan şagirdlər və eləcə də əvvəlki ilin məzunları sənədlərini təqdim edib ümumi orta təhsil bazasının orta ixtisas təhsil müəssisələrinə keçiriləcək qəbul imtahanında iştirak etmək hüquqları var. Və burada əvvəlki ildən fərqli olaraq bu il bilirsiniz ki, artıq 2 mərhələli imtahan ləğv olundu və 1 mərhələ imtahan keçiriləcəkdir. Və bu 1 mərhələ imtahanın sənəd qəbulu fevral ayının 11-dən başlamışdır və Dövlət İmtahan Mərkəzi tərəfindən mart ayının 15-inədək ümumi orta təhsil bazasına, orta ixtisas təhsil məsələlərinə sənəd qəbulu aparılmışdır. Bu dövrdə, hansı ki, bu dövrdə artıq elektron ərizəni doldurub sənəd qəbulunda iştirak etmiş, istəyər cari ilin məzunu, istərsə də əvvəlki ilin məzunları, bunlar artıq imtahanlarda iştirak edib, öz nəticələrinə ümumi orta təhsil bazasına, orta ixtisas təhsil məsələlərinə ixtisas seçimində iştirak etmək hüququ vardır. Və əvvəlki ilin məzunları bilirsiniz ki, dediyim kimi, onların hansı ki 2 il qüvvədədir, onların topladıqları bal,
o sənət vermiş, sənətlərini elektron qaydada təsdiq etmiş abituriyentlər üçün, bilirsiniz, burada artıq birinci mərhələnin imtihanları qaydalar dəyişdiyi üçün yalnız qapalı tipli tapşırıqlarla bağlı ola biləcək ana dili riyaziyyat xarici dildən imtihanlar götürüləcək və hər bir imtihanda 30 test tapşırığı təqdim, hər bir fəndən 30 test tapşırığı təqdim olunmaqla ümumi keçiriləcək imtihan balında maksimum 300 bal hesablanacaq yenə. Ancaq bu, əvvəlki ilin məzunları iki imtihanda iştirak edib və nəticə olduğu üçün Dövlət İmtihan Mərkəzi tərəfindən artıq bu məsələlər müzakirə olunur və yaxın bir müddətdə, ixtisas seçimi müddətində, hansı ki elektron ərizələrini təsdiq etmiş və ixtisas seçimi müddətində iştirak etmək, o ixtisas seçiminə gələn abituriyentlər üçün məlumat veriləcək. Ancaq abituriyentlər üçün, artıq qeydiyyatdan keçmiş abituriyentlər üçün, bilirsiniz ki, dediyim kimi, buraxılış imtihanları Respublika üzrə artıq başlanılıbdır. Birinci imtihan mərhələsi Bakı şəhərində həyata keçirilib, bu imtihanda açıq tipli tapşırıqlardan istifadə olunmuşdur və bunların da meyarlaşması və artıq hesablanması ikinci imtihan, hansı ki, abituriyentlər, şagirdlər indi buraxılış imtihanda verəcək həmin balların hesablanması ilə uyğunlaşdırılacaq və Bakı şəhəri üzrə, hansı ki, ümumi orta təhsil bacarığı, orta ixtisas təhsil məsələlərinə 4000-dən artıq şagird öz sənədlərini təqdim etmişdir ki, onlar orta buraxılış imtihanlarının nəticəsinə əsasən kollecilərin ixtisas seçimində iştirak etsin. Onlar üçün ayrıca bir imtihan keçiriləcək. Yəni artıq birinci mərhələnin imtihanında iştirak etmiş həmin şagirdlər üçün də ayrıca bir imtihan həyata keçiriləcək ki, onlar imtihanın ikinci mərhələsinə uyğun olaraq iştirak edəcəklər və burada topladıqları ballara uyğun olaraq ümumi orta təhsil bazasına, orta ixtisas təhsil məsələlərinə ixtisas seçimində iştirak edəcəklər. Və ümumi orta təhsil bazasında, orta ixtisas təhsil məsələlərinə, bəzən bu vaxtlar, müraciətlər bizə ən çox sənət qəbulunda gecikmiş abituriyentlərlə bağlıdır ki, onlar artıq sənət qəbullarında iştirak etməyən abituriyentlər təbii ki, ümumi orta təhsil bazasında, orta ixtisas təhsil məsələlərinin qəbul imtihanında iştirak etmək hüququndan azaddırlar. Burada test imtihanlarına təsir, ya da doğrusu testdəki suallara təsir edir pandemiya dövrü, daha sadələşmiş variant olsun. Və belə bir fikir var idi ki, mart ayına qədər keçirilmiş dərslərdən suallar olacaq. Bayaq siz qeyd etdiniz ki, abituriyent və şagirdlərin imtihan proseslərində güzəşlərlə bağlı. Təbii ki, Respublikanın ümumi orta istər ali təhsil məsələlərinə qəbul imtihanlarında iştirak edən bütün abituriyentlər və istərsə də buraxılış imtihanında iştirak edən şagirdlər üçün güzəşlərin həyata keçirilməsi nədən ibarətdir? Burada bizə də bununla bağlı müraciətlər daha çox olunur və daha çox suallar verilir ki, bu il hansı güzəşlər, balların aşağı salınması olacaqmı qəbul imtihanlarında? Ancaq balların aşağı salınması məsələsi yoxdur. Çünki burada Respublikanın ali təhsil məsələlərinə keçiriləcək qəbul imtihanda müsabiqə şərti var, bir də ki, keçid balı var. Müsabiqə şərti ondan ibarətdir ki, birinci, ikinci, üçüncü, dördüncü ixtisas qrupuna keçid müsabiqə şərtləri, elə ixtisaslar var ki, burada birinci qrupda da, iki, üçüncü və dördüncü qrupda bunlara keçid müsabiqə şərtləri 150 baldan yuxarıdır. Yəni, iki imtihanın, buraxılış imtihanı deyək, cari ildə təhsil alan şagirdlərin buraxılış imtihanı nəticəsi və əvvəlki illərdə təhsil alan şagirdlərin imtihanın birinci mərhələsində topladıqları balla ikinci mərhələ imtihanların topladıqları bal ümumi 150 baldan yuxarı bal toplayıblarsa 150 ballı ixtisaslar burada təbii ki, ikinci imtihanda onların toplanma balı 50 baldan yuxarı olmalıdır. Bu 150 baldan yuxarı ixtisas seçiminə buraxılan müsabiqə şərtidir. Və əksər ixtisaslar birinci və dördüncü ixtisas qrupları üzrə keçiriləcək əksər ixtisaslarda müsabiqə şərtləri isə 200 baldan yuxarıdır. Burada heç bir güzəşdən söhbət gedə bilməz və bu müsabiqə şərtləri aşağı salınmayacaq. Bəs 11-ci siniflərin deyək ki, martdan sonra, bəli, Dövlət İmtahan Nazirlər dərs keçilməyib. O tarixdən sonrakı aylarda abituriyentlər və şagirdlər üçün ən əsas güzəşli məsələ ondan ibarətdir ki, bu il bilirsiniz ki, şagirdlərə verilən abituriyentlər istər buraxılış imtahanında iştirak edən, istərsə də ali təhsil məsələn qəbul imtahanında iştirak edən şagird və abituriyentlərə mart ayında istər ümumi orta təhsil bazarı 9-cu sinif buraxılış imtahanı, istər 11-ci sinif buraxılış imtahanı mart ayına qədər keçirilən mövzulardan, proqramda olan mövzulardan istər ali təhsil məsələsinin qrup imtahanlarına, istərsə də buraxılış imtahanlarına mart ayına qədər keçirilən mövzular istər 9-cu sinif istərsə mart ayının birindən olunmamış mövzulara görə suallar olmayacaq. O güzəş deyil, amma sadəcə olaraq bizim şagirdlərimiz bilirlər, 9-cu siniflərdə, 11-ci siniflərdə bilirlər ki, hansı mövzular suallardan çıxarılıbdır. Yəni, biz mart ayının ikisindən praktik olaraq Respublika Ümumi Təhsil Məktəblərinin şagirdləri ev şəraitindədirlər. Təbii ki, Azərbaycan Təhsil Nazirliyinin
Rabitə və Yüksək Texnologiya Nazirliyi və digər aidiyyatı qurumları apardığı səmərəli işin nəticəsidir ki, biz elə evdə qaldığımız ilk günlərdən başlayaraq müəyyən proqramlarla şagirdləri təhsilə cəlb etdik. Məsələn, bugün mənim təmsil etdiyim Mehdi Mehzadadla 4000 xarici dil təmayüllü məktəb liseyin 2400-dən artıq şagirdi virtual məktəbin də qeydiyyata keçmiş şagirdlərdir. Təbii ki, bu şagirdlər hamısı əhatə etməyibdir, amma 2400-dən artıq şagird virtual məktəb qeydiyyatından keçibdir. Yəni, bu şagirdlər evdə olduğu dövrlərdə əvvəlcə Zoom deyilən bir proqramla, sonra isə virtual məktəbdən qeydiyyatdan keçdiyi üçün virtual məktəb çərçivəsində dərslər davam etdirildi, müəllimlər şagirdlərin işlədilər. Amma bununla yanaşı, həm Təhsil Nazirliyi, həm də Dövlət İmtihan Mərkəzinin verdiyi məsələlərdə aydınlıq gəldi ki, şagirdlər buraxış imtihanlarında artıq konkret mövzular məlumdur. Hansı mövzular suallardan çıxarılıb, daha doğrusu birinci yarım ildə keçirilən, yəni şagirdlər evə buraxıldığı günə qədər olan mövzulara qədər suallar düşəcəkdir. Bir də onu qeyd eləyə bilərəm. Əslində cavablardan suallar doğur. Çox sual ünvanlayasıyam, amma yenə bizim sözümüzü fasilə kəsir. Fasilədən sonra davam eləyəcəyik. Ayrılmayın bizdən. Təhsil sistemindəki yenilik və dəyişikliklərdən bəhs edirik. Hələ ki, orta məktəblərdədir bizim əsas marağımız. Təbii ki, abituriyentlərimiz üçün də dəyişən və yenilənən qərarlar vardır. Onları da səbirsizliklə gözləyirlər. Magistr üçün hazırlaşan tələbələrin də əksəriyyəti. Yavaş-yavaş izləməyə davam edin, o suallar da gələcək. Amma istəyirik hələ ətraflı bir şəkildə orta məktəb məsələlərini hələ alaq ki, davamı gəlsin inşallah. Nədən bəhs edirdik? Qeyd elədik güzəştlərdən ki, mart ayına qədər hansı dərslər tədris olunmuşdusa da o vaxta qədər, o dərsə qədər suallar ünvanlanacaq. Mart ayından digər iyun ayında artıq tətilə çıxır, elə deyil tələblər. İyun ayına qədər olan dərslərdə dərslərdən heç bir suallar ünvanlanmayacaq. Bu da güzəş deyil əslində, real qəbul olunmuş bir məsələdir. Bir qaydadır, təbii ki, burada artıq onlar hansı ki, dediyim bayaq, əvvəldə də çıxışda dedik, Təhsil Nazirliyi tərəfindən keçirilmiş onlar üçün hansı ki, onlayn dərslər həyata keçirildi, müəllimlər tərəfindən həyata keçirildi, ancaq bunu Respublikanın bütün bölgələrinə aid etmək olmazdı. Təbii biz bütün qəbul və buraxılış imtihanlarında mart ayının birindən sonra keçiriləcək mövzular, tədrisdən planla, hansı ki bizim bilirsiniz ki, Dövlət İmtihan Mərkəzi tərəfindən istər ümumi təhsil məsələlərinin buraxılış imtihanları ilə bağlı, istərsə alim təhsil məsələlərinin qəbul imtihanları ilə bağlı abituriyent jurnallarında proqramlar dərc olunur. Həmin proqramlardan artıq həmin mövzular çıxarılıb və abituriyent və şagirdlərin artıq demək olar ki, məlumatlandırılıb və Dövlət İmtihan Mərkəzinin saytında yerləşdirilir. Amma ancaq götürüləndə güzəşlə bağlı ki, hansı ki, ümumi təhsil məsələn, bilirsiniz ki, ümumi təhsil məsələn 9-cu sinifdə təhsil alan şagirdlər buraxılış imtihanında iştirak edəcək şagirdlər və ümumi orta təhsil bazarında orta ixtisas təhsil məsələndə iştirak edəcək şagirdlər iki mərhələli imtihan prosesində, hansı ki, onlar da birinci mərhələ açıq tipli tapşırıqlarla bağlı ola biləcək bir tapşırıqlı imtihandan azad olundular. Yalnız bir mərhələ qapalı tipli tapşırıqlarla 3 fən ana dil riyaziyyat xarici dildən olmaqla imtihanda artıq iştirak edəcəklər. Və bu 9-cu siniflər buraxılış imtihanları və ümumi orta təhsil bazasının orta ixtisas təhsil məsələlərində iştirak edəcək şagirdlər üçün olunacaq güzəşlər. 11-ci sinif buraxılış imtihanlarında isə ən əsas güzəşt ondan ibarətdir ki, bilirsiniz, artıq buraxılış imtihanlarında ana dilindən 30 test tapşırığı təqdim olunur, 30 sual təqdim olunurdu, xarici dildən 30 və riyaziyyatdan 25 tapşırıq təqdim olunur. Və burada ümumi 24 açıq tipli tapşırıqlar, yəni cavablanması tələb olunan yazı ilə tələb olunan, hansı ki o cavabları yazılma ilə tələb olunan tapşırıqlardır ki, o tapşırıqlar artıq 24 tapşırıq, 12 tapşırığa endirildi ki, burada artıq şagirdlər buraxılış imtihanında fənlər üzrə demək olar ki, 12 açıq tipli tapşırıq, hansı ki onların cavablanması, yazı ilə tələb olunan cavablanması tələb olunan tapşırıqlardan azad olunur. Bu, olunacaq şagirdlər üçün təbii ki, buraxılış imtihanında əsas güzəşlərdən onlar artıq yazısı tələb olunacaq tapşırıqlar, bilirsiniz, həmi şagirdlərin fikirləşməsi, ümumi vaxt aparması, onların üçün sualların yoxlanması və təbii ki, burada da bu şagirdlərə və buraxılış imtihanında iştirak edəcək bütün abituriyentlər üçün gələcək, bilirsiniz, buraxılış imtihanları da qəbul imtihanlarının birinci mərhələsidir və təbii ki, bu güzəşlər həyata keçirilir. Və güzəşlərin əsası götürülür elə bəri başdan deyim qabiliyyət imtihanları ilə bağlı, bilirsiniz, qabiliyyət imtihanları ali təhsil məsələn 5-ci ixtisas qrupunda Respublikanın ali
təhsil məsələlərinə və ümumi orta təhsil bazarına, orta ixtisas təhsil məsələlərinə keçiriləcək qabiliyyət imtahanlarının ləğv olunması təbii ki, burada onlar artıq ixtisas seçimində iştirak edən, qeydiyyatdan keçib birbaşa ixtisas seçimində iştirak edəcəklər. Bu təbii ki, bu illik 2020-ci ilə aid ola biləcək bir qərardır. Bu da təbii pandemiya ilə bağlı ola biləcək bir qərardır. Və bunlar artıq demək olar ki, güzəşt bu sahələrdə abituriyent və şagirdlərə güzəşlər həyata keçirilmişdir. Əminəm ki, tez-tez müraciətlər olur, maşallah olsun. Siz də tək nəfəsə bu məsələləri vurgulaya bilirsiniz. Düşünürəm ki, zənglərin də sayı çox olur, müraciət edənlərin də sayı çoxdur. Həm şagirdlər olsun, valideynlər olsun, abituriyentlər olsun. Orta məktəbdə valideynlər ən çox narahat edən suallar nələrdir? Ən çox hansı suallarda məsələ ilə bağlı sizə müraciət edirlər? Valideynlər ən çox son vaxtlar, son bu pandemiya dövründə narahat edən məsələlər bəzi şagirdlərin qiymətləndirilməsi, bəzi şagirdlərin yəni alınması vəziyyəti necə olacaq, dəstəkləri toplaması məsələsi necə olacaq? Bu və digər suallara müraciət edirlər və xüsusilə dərs ili nə zaman başa çatacaq, dərs ili yeni dərs ili nə zaman olacaq? Belə suallara müraciət edirlər. Mən bir daha vurğulayıram ki, hazırda biz pandemiya dövründə yaşayırıq. Bütün prosesləri Nazirlər Kabineti yanında operativ qərargah müəyyən edilir, aidiyyatı qurumları onların tövsiyələri əsasında işlər davam etdirilir. Amma valideynlərin narahat edən məsələlərə aydınlıq gətirmək üçün deyim ki, Təhsil Naziri bayaq dediyim 2 iyun 2020-ci il tarixli təlimatı sənədində hətta dəstəklərin hansı qaydada yığılmasını da müəyyənləşdiribdir. Ki, ilkin formada iyun ayında şagirdlərə yalnız 9-cu 11-sinif şagirdlərə dəstək yığıla bilər. Yalnız 9-cu 11-ci sinif. Çox maraqlıdır. Digər 2-ci, 3-cü, 4-cü, 5-ci, 6-cı, 7-ci, 8 və 10-cu sinif şagirdlərinin dəstəkləri yalnız və yalnız müəyyən olmuş qaydada avqustun 2-ci yarısından itibarən toplanmalıdır. Ki, bu pandemiya şəraitində sosial məsafənin gözlənilməsi, digər qaydaların riayət edilməsi hallarında qanun pozuntularına yol verməyək. 1-ci və 5-ci sinif şagirdlərinin dərslərinin toplanması isə sentyabrın 1-ci 10 günlüyü ərəfəsində. Yəni bu onu göstərir ki, son dərəcə bu işə, bax bu pandemiya dövründə biz valideynlər də, müəllimlər də çox diqqətli olmalıyıq. Əsassız, heç bir səbəb olmadan kütləvi toplantı işlərinə şagirdlərimi, valideynlərimi cəlb etməməliyik. Mümkün qədər hər işlərimizi məsafədən həll etməliyik. Məktəbdən bağlı olan məsələlər xüsusilə sinif rəhbərləri və məktəb rəhbərliyin arasında görülməlidir qaydalar gözlənilməklə. Çox zəruri hallarda fən müəllimləri bu proseslərə cəlb edilə bilər. O ki, qaldı qiymətləndirməyə bağlı məsələlərə və orada təlimatda yazıb 9-cu və 11-ci sinif şagirdlərinin 1-ci yarım ildə aldığı qiymətlər 2-ci yarım il qiyməti deyil, illik qiymət kimi çıxarılır yazır. Şagird 1-ci yarım ilə yekununda ana dilini alıbsa 5, 2-ci yarım ilə qiymət yazmadan illik qiymət 5 çıxarılır. Əslində, biraz şanslıdırlar da, çünki ilk yarım ildə uşaqlarda həvəs çox olaraq hamı yaxşı oxuyur. 9-11 sinif şagirdlərində bu və ya digər sualların müzakirəsi yoxdur. Amma 5, 8 və 10-cu sinif şagirdlərinin, ibtidailərə aid olmayan tərəfin, birinci sinivlərdə ümumiyyətlə qiymətləndirmə aparılmır. İkinci, üçüncü, dördüncü sinivlərində qiymətləndirməsi birinci yarım ilin yekü qiyməti ilə müəyyənləşdirilir. Amma 5, 8 və 10 sinif şagirdlərində qiymətindən, illik qiymətdən narazı olan şagirdlər olarsa, onların valideynləri, misal üçün, hansısa bir 8-ci sinif şagirdini bütün fənləri, misal üçün, 5 alıb, hansısa bir tarixdən mi, ya biologiyadan mı, bir qiyməti 4-dür. Şagird aldığı qiymətdən narazıdır. Onda valideyn məktəb rəhbərliyinə ərcə ilə müraciət edir və bu avqust ayının 20-si, 29-u ərəfəsində o şagirdlərin qiymətləndirməsi yenidən aparılır. Amma bir məsələ var ki, qiymətindən narazı olan şagirdlərin biliyinin qiymətləndirilməsi, yenidən təkrar biliyinin qiymətləndirilməsi prosesi birinci yarım ilin kurikulum materiallarının suallar əsasında deyil, ikinci yarım ilin kurikulum materiallarının əsasında da. Amma yəqin yenə marta qədər olar. Şagird düşünməlidir. 4 almışam, 4-üm həqiqətdirmi? Onu düzəldə bilərəmi? Ya ikinci yarım ildə keçəcək mövzu ilə olan suallara cavab verə biləcəmmi? Nəticədə hansı şagird seçim eləyə bilir, yox, yaxşı ilə qalsın birinci yarım ildəki qiyməti? Burada bir fikir var. Birinci yarım ildə şagird alıbdır, misal üçün, 60 bal. Hər hansı fəndən 60 bal
3 deməkdir. Yəni 3 qiymətə bal səviyyə olaraq 3 qiymətə qiymətləndirir. Təkrar imtihana keçdi, şagird aldı 80 bal. 80 bal da 4 deməkdir. Yəni səviyyə olaraq. Amma şagirdin 80 balı deyil, 60-dan 80-in orta ədədi 70 bal alacaq. Şagird 70 balla qiymətləndiriləcəkdir. Aşağı qiymət alsa 4 olacaq. Yenə 4 olacaq. 40 aldı. Bəli. İkinci imtihan daha uğursuz alınsa? Daha uğursuz, təbii ki, o şagird üçün yetərli olmadı onda. Yəni birinci mərhələdəki qiymət əsas alınmayacaq. Onun ikisi ədəd ortasında yenə fərqi yoxdur. Vay vay, 60-dan 50 dolar bilər. Şagird desə ki, peşmanam belə, amma 60 almışdı birincidə, 3 almışdı, indi aldı 32, yenə ədəd orta çıxacaqdır. Aha. Risk də əslində biraz da, çünki bir neçə aydır artıq evdə baxdı. Amma hər halda şagirdə verilən müstəqillikdir, sərbəstlikdir, valideynə verən, valideynin məktəbdən razı salmaq üçün. Yəni, əsassız, valideynin məktəbdə əsassız olaraq narazılığı yaranmasın deyə şagird üçün o imtiyazlar, o şəraitlər yaradılır. Bəs bu imtihanlar keçirilərkən bilirik ki, sosial məsafə mütləq şəkildə qorunmalıdır. İndi bilmirəm, yeni tədris ilindən nəzərə yetiriləcəkmi ki, mütləq şəkildə sinif otaqlarında da məsafə olsun. Mən bildiyim qədərli bəzi siniflərdə 15, bəzi siniflərdə 30 şagird belə olur. Nə qədər mümkün olacaq hər parta arasında metr yarım məsafə saxlamaq. Amma bu bir reallıqdır ki, 9-11-ci siniflər üçün keçiriləcək olan imtihanlarda sinif otaqlarında bu qaydaya əməl etmək mütləq və vacib. Bilirsiniz, artıq Nazirlər Kabinetinin qərarına əsasən və operativ bu qərara əsasən biz Dövlət İmtihan Mərkəzi olaraq Respublika üzrə buraxılış imtihanlarını istər 9-cu sinifdə təhsil alan şagirdlər, istərsə də 11-ci sinifdə təhsil alan şagirdlər üçün buraxılış imtihanlarını artıq keçirilməsini qrafikini vermişik. Bu ayın 10-unda və 11-ində Respublika üzrə keçiriləcək 9 və 11-ci sinifdə təhsil alan şagirdlər üçün imtihan keçiriləcək. Dövlət dili haqqında qanuna əsasən Rus bölməsində təhsil alan və digər bölmələrdə təhsil alan şagirdlər Azərbaycan dili imtihanında region üzrə hansı ki onlar məlumatı var artıq 9-cu hansı regionda 9-cu sinifə buraxılış imtihanı keçirilirsə həmin regionda demək olar həmin rayon üzrə 11-ci sinifdə təhsil alan şagirdlərin deyək ki Rus bölməsində və digər dillərdə təhsil alan şagirdlərin Azərbaycan dili imtihanında iştirak edəcəklər. Hansı regionda da, hansı rayonda 11-ci sinifə təhsil alan şagirdlər üçün buraxılış imtihanı keçirilirsə, həmin regionda 9-cu sinifdə təhsil alan şagirdlər üçün Azərbaycan dili imtihanı, yəni başqa dildə təhsil alan şagirdlər üçün, Rus bölməsində təhsil alan şagirdlər üçün Azərbaycan dili imtihanı keçiriləcək. Və bu cür və bu həftə keçiriləcək imtihanlar bilirsiniz ki, bizim Gəncə regional bölməsinə aid olacaq. Ayın 10-unda keçiriləcək imtihanlarda Göygöldü, Göranboydu, Daşkəsən rayonu üzrə 9-cu sinifdə təhsil alan şagirdlər üçün ayın 10-unda və ümumorta təhsil bazasına orta ixtisas təhsil məsələlərinə sənəd vermiş əvvəlki ilin məzunları üçün keçiriləcək və eləcə də həmin rayonlarda 11-ci sinifdə təhsil alan şagirdlər başqa dildə tədris alan, yəni şagirdlər üçün Azərbaycan dili imtihanı həyata keçiriləcək. Ayın 11-ində isə keçiriləcək imtihanda artıq Mingəçevirdə, Samuqdə, Naftalan şəhərləri üzrə keçiriləcək 9-cu sinif yenə buraxılış imtihanı və 11-ci sinifdə təhsil alan, digər bölmədə təhsil alan şagirdlər üçün Azərbaycan dili imtihanı keçiriləcək və əvvəlki ilin məzunları, ümumorta təhsil bazasından orta ixtisas təhsil məsələlərinə sənəd verən abituriyentlər həmin yaşadıqları bölgədə imtihanda iştirak edəcəklər, yəni kollecilərin qəbulunu. Söhbət imtihanlarda bayaq qeyd etdiyiniz kimi ara məsafələrin, yəni izolasiyanın qorunması və şagird və abituriyentlər və təbii ki, bu Nazirlər Kabinetinin qərarına və operativ qərargahın Dövlət İmtihan Mərkəzi ilə bir yerdə, Təhsil Nazirinin bir yerdə keçirdiyi artıq bu qərarlar hazırlanıbdır və artıq demək olar ki, həmin... Hazırlanıb, hətta belə bir video çarxımız da var. Bəli, bəli, Dövlət İmtihan Mərkəzi tərəfindən artıq bu qaydalara olacaq. Yenə sözümüzü fasilə kəsir, çox təəssüflər olsun ki, fasilədən sonra qaydalardan da bəhs eləyəcək, yeni zamanda video çarxı da izləyəcək. Maraqlıdırsa, sizə bizi izləməyə davam edin. Müzik
Sosial məsafəni gözləmək son aylarda mənə elə gəlir ki, ən aktual məsələlərdən biridir. Təbii ki, yalnız təhsillə bağlı deyil, normal gündəlik sosial-iştimai əlaqələrimizi, fəaliyyətimizə də nəzərə almalıyıq. Xüsusilə marketlərdə insan axının çox olduğunu görürük, amma sosial məsafələrə niyəsə riayət eləmirik. Amma unutmayaq ki, bu bizim sağlamlığımız üçün vacib bir məsələdirsə də mütləq şəkildə diqqətdə etməliyik. Valideynlər imtahan məsələlərində narahat olurlar ki, bəs evladın birdən gedər, yoluxar, ara məsafəsi, sosial məsafə haqqında biz qayğı çəkirik. Amma geri uşaqlarımıza da düzgün görünüyor ki, normal gündəlik həyatımızda da bu məsafəni qoruyub saxlayaq. Təbii ki, bu sosial məsafə ilə bağlı da imtahanların keçirilməsində bəzi dəyişikliklər və əlavələr, yeniliklər də olub. Biz elə fasilədən öncə də bu məsələ ilə bağlı vəsiyyə edirdik ki, qaydalar nədir və necə təsir etdi imtahanlara? Biz Dövlət İmtahan Mərkəzi tərəfindən onu qeyd edeyim ki, artıq Nazirlər Kabinetinin qərarına və operativ qərargahın qərarlarına əsasən Dövlət İmtahan Mərkəzi tərəfindən keçiriləcək bütün buraxılış və qəbul imtahanlarında iştirak edəcək heyətin sosial izolasiya və sosial məsafəni saxlanma qaydaları tətbiq olunmuşdur. Bu qaydaların əsası ondan ibarətdir ki, hər bir imtahan binasına, bilirsiniz, əvvəlki imtahan binalarında Gəncə şəhərində onu əvvəldən qeyd edim ki, biz qəbul və buraxılış imtahanı keçiriləndə hardasa 7 binadan istifadə edirdik və bu 7 binada, 8 binada 4500-ə qədər kontingent heyət, istər abituriyent, istərsə də məzunlar imtahanda iştirak edirdi. Ancaq bugün imtahanların keçirilməsi ilə bağlı, elə binalar olurdu ki, həmin binalara 450-500 nəfər abituriyent və şagirdlər imtahanın buraxılışda iştirak edirdilər həmin bina üzrə. Amma bugün Nazirlər Kabinetinin qərarına və Dövlət İmtahan Mərkəzinin həyata keçirdiyi imtahanların prosesi ilə bağlı dəyişiklik ondan ibarətdir ki, hər bir imtahan binasına, buraxılış imtahanı, istər buraxılışda iştirak edəcək və gələcək qəbul imtahanlarında, keçiriləcək imtahanlarda hər bir imtahan binasına 250 nəfərdən artıq olmayaraq şagirdlərin buraxılması həyata keçiriləcək. Burada şagirdlərin iki dəfə bir azalmasına səbəb olur. Şagirdlər üçün ayrılmış zallarda, imtahan zallarında 15 nəfərdən artıq olmayaraq, 15 nəfərdən artıq olmayaraq tək-tək əyləşməni həyata keçirəcəyik. Yəni artıq bunlar hazırdır, artıq keçiriləcək ayın 10-unda və 11-ində keçiriləcək buraxılış imtahanlarına tam binalar respublika üzrə keçiriləcək 42 mindən artıq şagird 9 və 11-ci sinifdə iştirak edəcək şagirdlərin, artıq imtahanda iştirak edəcək şagirdlərin bu binalarda hansı ki o sosial məsafələrin qorunması məqsədilə, şagirdlərin təhlükəsiz imtahanda iştirak etməsi məqsədi ilə artıq şagirdlər hər bir imtahan zalında ən çox 15 nəfərdən artıq olmamaq şərti ilə şagirdlərin tək-tək əyləşməsi və həmin şagirdlər arasındakı parta məsafəsinin 1 metr və metrdən artıq məsafənin olması və bundan əlavə həmin şagirdlərin hətta imtahana buraxılış vərəqələrində deyək, bir binaya 250 nəfər şagird buraxılacaqsa, həmin şagirdlərin buraxılış vərəqələrində ayrı-ayrı saatların qeyd olunması ki, şagirdlər ayrı-ayrı vaxtlarda o imtahan binalarına yaxınlaşması və imtahan saatı eynidir, amma imtahana gəliş saatı fərqlidir. Gəliş vaxtlarını müxtəlif vaxtlarda hər bir yarım saatdan bir 40-50 şagirdin imtahan binasına buraxılış vərəqələrində qeyd olunub ki, həmin şagirdlər buraxılış imtahanlarında iştirak edərkən həmin o vaxtlarda imtahan binasına yaxınlaşması və ən əsası imtahan binasının girişində, bilirsiniz ki, imtahan binasının həyətində həmin şagirdlərin bir-birindən sosial məsafəni saxlanması üçün hal-hazırda bütün imtahan binalarının önündə xətlər çəkilmişdir ki, hər bir şagird içəri daxil olarkən, imtahan binasının həyətinə daxil olarkən qız və oğlanlar ayrıca o xətlər üzərində bir-bir məsafəli xətlər üzərində duraraq imtahan binasında artıq sənədlərini təqdim etmə. Artıq imtahan binasında Dövlət İmtahan Mərkəzi tərəfindən bütün imtahan binasında artıq 2 gün öncə, ən azı 2 gün öncə bütün dezinfeksiya işləri bütün binalarda aparılacaq və təbii ki, bundan sonra artıq o binaya heç bir kəs buraxılmayacaq. Dezinfeksiya işləri aparıldıqdan sonra bütün imtahan binalarında bugünkü qaydalara uyğun olaraq hansı ki spirtlərin hansı bu deyək ki şagirdlər daxil olarkən onların istər mühafizəni həyata keçirməsi, hərarətin ölçülməsidir, sonra onların sənədlərin məsafədən yoxlanmasıdır, şagirdlərin yoxlayan mühafizənin xüsusi geyim vasitəsilə təchiz olunmasıdır, şagirdlər içəri daxil olarkən onların əllərin dezinfeksiya edilməsidir və hətta hər bir zallarda əvvəl bilirsiniz ki, Dövlət İmtahan Mərkəzi tərəfindən keçirilən imtahanlarda zallarda adətən iki nəzarətçi müəllim təyin olunurdursa, bugün həmin zallara bir nəzarətçi müəllim təyin olunur. Bu da imtahan binası
olmasında, heyətin sayının azaldılmasına gətirib çıxardır və bilirsiniz, bu artıq bütün təhsil şöbələri tərəfindən və təhsil məsələlərinin rəhbərləri tərəfindən artıq binalarda hansı ki Dövlət İmtahan Mərkəzi tərəfindən də həmin binalarda sanuzellərə və yuyucu vasitələ, əl yuyucu vasitələrin, dezinfeksiya edici maddələrin qoyulması həyata keçirilibdir. Bunlar tam şagirdlərin rahat şəkildə və təhlükəsiz şəkildə imtahan verməsinə gətirib çıxar. Hətta şagirdlərin artıq imtahan zallarına qalxarkən ara məsafələrin qorunması, bilirsiniz ki, imtahan zalları bir neçə mərtəbələrdən ibarət ola bilir ki, həmin imtahan binaları bir neçə mərtəbədən ibarət ola bilir və bunların ara məsafələrin qorunması artıq bəri başdan bütün imtahan iştirakçıları bizdə Dövlət İmtahan Mərkəzi tərəfindən keçiriləcək imtahanlarda bilirsiniz, imtahan rəhbərlər var, nəzarətçi müəllimlər var, buraxılışı həyata keçirəcək mühafizə əməkdaşları var. Onların hər birinə təlimat keçirilibdir. Artıq heyət demək olar ki, tam şəkildə imtahan keçirilməsinə hazırdır. Ancaq onu ictimaiyyətin və valideynlərin və müəllimlərin, bütün şagirdlərin nəzərinə çatdırardım ki, çox yaxşı olardı ki, bu məsafəni istər imtahan prosesində, istərsə də yaşadığımız günlərdə biz bu günləri sosial məsafəni qorumalıyıq. Bu, həm bizim özümüzün, həm öz ailəmizin, övladlarımızın və dövlətimizin sağlamlığı üçündür. Bu məsafənin qorunması. Orada şagird 5-7 gün müddətində imtahan buraxış vərəqəsini alarkən, əvvəlki illər fərqli olaraq bu pandemiya dövrü ilə bağlı, hər bir şagirdə buraxış imtahan vərəqəsinin dalında ikinci bir vərəq, tibbi bəyannamə deyilən bir vərəq var. Və şagird orada o formanı doldurur, adı, soyadı, atasının adı, cinsinə qədər müəyyənləşdirir. Onun ailəsində, doğmalarında, yaxınında bu COVID-19 virusuna yoluxma ilə bağlı suallar var. Şagirdə yerində imza etdirilir, onunla imtahana buraxılır. Yəni, dövlət bütün məsələləri nəzərə alıb burada ki, bununla bağlı sosial izolyasiya, dezinfeksiya, sosial məsafə və eyni zamanda şagirdin özünün belə məlumatlanması. Əlağə müəllim çox düzgün vurguladı. Bizə ən çox olunan müraciətlər, biz bu müraciəti təbii ki, şagirdlər buraxılış vərəqəsini çap etdikdə həmin bəyannamə də onunla birgə çap olunur. Ancaq bəzən valideynlər və şagirdlər istər-istəməz hansısa bir tibb müəssisəsinə, hansısa bir tibbi poliklinikaya müraciət edib sağlamlıq haqqında arayış almaq istəyirlər və bununla bağlı heç bir sağlamlıq haqqında təbii ki, heç bir sağlamlıq deyək ki, var, bəyannamədə məlumatları səhv məlumatlarla doldurur. Bu, siz vurguladınız da, artıq temperatur ölçülməsi və digər məsələlər nə qədər yanlış olsa da belə diqqətdən qaçmaya biləcək. Bilirsiniz, bu günləri siz çox düzgün vurguladınız. Artıq mən deyə bilərəm ki, heç bir sağlamlıq haqqında arayışın almasına ehtiyac yoxdur. Burada söhbət İctimai keçirəcək, dövlət tərəfindən keçiriləcək bir tədbirdən tədbir həyata keçirir. Mən onu qeyd eləyə bilərəm ki, bilirsiniz, dövlətdə bütün tədbirlər, hansı ki, dövlət tərəfindən keçiriləcək kütləvi tədbirlərin hər biri dayandırılır və dövlət bugün təhsil sahəsinə o qədər diqqət ayırır ki və gələcəyimiz olan təhsil sahəsinə ayrılacaq diqqətdə bugün bu tədbiri həyata keçirmək, bütün dövlət bu tədbiri həyata keçirilməsində keçirir və bu tədbiri biz həyata keçirməliyik gələcəyimiz üçün. Ancaq şagirdlər və valideynlərin üzərinə düşəcək bir məsuliyyət ondan ibarətdir ki, bu uşağın hansı ki temperaturu varsa, biz onun üçün də Dövlət İmtahan Mərkəzi və Təhsil Naziri ilə birgə qərar hazırlanıb ki, hansı şagird və abituriyentlər, hansı şagirdlər, istər 9-cu sinifdə, istərsə də 11-ci sinifdə təhsil alan şagirdlər, əgər Respublikanın ali təhsil məsələlərinə sənəd verməyiblərsə və ümumi orta təhsil bazarına, orta ixtisas təhsil məsələlərinə sənəd təqdim etməyiblərsə, bu şagirdlər bu yayda keçiriləcək, iyun ayında keçiriləcək buraxılış imtahanında iştirak etməyə bilərlər. Onlar Dövlət İmtahan Mərkəzi tərəfindən sentyabr ayında keçiriləcək yenidən buraxılış imtahanında sərbəst şəkildə iştirak edə bilərlər. Yəni, hərarətim də var, özümü yaxşı hiss eləmirəm, amma mən məcburam gələcək həyatım üçün bu vəziyyətdə belə gedim. Yəni, buna ehtiyac yoxdur. Həmin insanların, həmin şagirdlərin, abituriyentlərin vəziyyətləri nəzərə alınacaq və buna görə də sentyabr ayında onlar üçün xüsusilə imtahan keçiriləcək. Keçiriləcəkdir və təbii ki, burada onlar imtahanın giriş qapısında, binanın giriş hissəsində təbii onların hərarəti ölçüləcəkdir və hərarət ölçüldükdən sonra əlcək məcburiyyəti var. Onlar təbii ki, imtahana gələn hər bir şagird, istər buraxılış imtahanına, istərsə də qəbul imtahanına,
gələn şagird və abituriyentlər heyət hər biri tibbi maskadan istifadə etməlidir. Tibbi maskasız gələn şagirdlər təbii ki imtahan binasına buraxılmayacaqlar. Və burada imtahan heyətinin özündə də nəzarətçi müəllimlər, imtahan rəhbərləri bunlar xüsusi geyimlər və tibbi maskalarla təchiz olunacaqlar və imtahana gələn şagirdlərə əvvəlcədən bəyannamədə və bu imtahana buraxılış vərəqəsində bu məsələlər çatdırılır. Və şagird mütləq tibbi maskada gəlməlidir. Video çarxımız da hazırdır ki, orada da ətraflı şəkildə bir daha görmüş olacağıq sosial məsafə ilə bağlı məsələ Elə ən yaxşısı canlı-canlı elə izləyək buradan. Keçid alaq. Video çarxı da izlədik və əminliklə, könül rahatlığı ilə də bunu deyə bilirik ki, həm şagirdlərin, həm də orada fəaliyyət göstərici olan işçi qüvvəsinin sağlamlığının təhlükə atılmaması üçün hər bir tədbir görülür. Elə video çarxı izləyərkən Əlağa müəllim də qeyd elədi ki, sanzellərdə artıq xüsusi maye, mayelər də var, su təchizatı daimidir, girişdə də ki, özünüz də gördüyünüz kimi dizinfeksiya edici məhlullarla da mütləq şəkildə dizinfeksiya edilir əlləri həmin şagirdlərin. Maskalardan istifadə eləyəcəyik, amma əlcəklər şagirdlər üçün olmayacaq, ehtiyac da olmayacaq. Çünki onsuz da dizinfeksiya olunub içəri buraxılacaqlar. Bu da müsbət bir haldır, əziz valideynlər, siz də narahat olmaya bilərsiniz. Deyək ki, çıdalaq fasiliyə, fasilədən sonra İnşallah qaldığımız yerdən davam edəcəyik. Əgər hər birimiz öz adımıza, şəxsi gigiyena qaydalarına əməl edərsək, izolyasiya tədbirlərinə mütləq şəkildə qanunlarına tabi olarsaq, mənə gəlir ki, pandemiya ilə mübarizədə daha yaxşı nəticələr əldə edə bilərik. Məhz buna görə də diqqətli olmaq lazımdır. Bəzən zaman-zaman olur insanlarda yanlış düşüncələr də yaranır və yaxud da insanlar düşünür, artıq oldu, keçdi kimi də qəbul edirik. Bugün operativ qərargahın da açıqlamış olduğu statistikaya biz baxanda görürük ki, əslində o qədər də sevinib maskaları bir kənara atılası vəziyyətdir.
deyil. Buna görə də yenə maskalardan istifadə edirik. Hətta mümkün qədər əlcəklərimizdən də istifadə edirik. Əl yumaq qaydalarını bilirsiniz. 3 dəfə ad günü mübarək mantısını ifa edərək bol maye ilə yuyuruq və dezinfeksiya edici məhlullardan da mütləq şəkildə istifadə edirik. Xüsusilə pul əskinazlarından istifadə edərkən də bu məsələlərə diqqət etmək lazımdır. Valideynlər də xüsusilə övladlarının bu imtahan mərhələlərində sığortalanmasını, ehtiyatlı olmalarını istəyirlər. Təbii ki, mütləq şəkildə bu imtahanlardan keçməlidir, amma deyirik, ana ürəyi də, istərsən xüsusilə analar da ehtiyat edirlər, qorxurlar ki, birdən həmin imtahan mərhələsi zamanı yoluxma baş verə bilər ki, bu sahədə dövlət bütün işləri görür, səfərbər olunur bu sahədə olan bir çox insanlar və çalışırlar ki, maksimum səviyyədə qorunsun bütün tələbələr də, işçi qüvvəsi də və hər kəsin istəyi budur. Ümumən ölkə ərazisində hər kəsin sağlamlığının qeydinə qalınmağına çalışılır, amma yenə də valideynlərin özləri də gərək diqqətli olsunlar, şagirdlərin özləri də. Bir də onu xatırladaq ki, indi bəzi valideynlər bundan narahatçılıq keçirə bilərlər ki, övladım özünü yaxşı hiss eləmir. Amma niyə ildə bir dəfə olur bu imtahan? Bu imtahana getməsə, gələcək həyat artıq sual işarəsi altında qalır. Bunun üçün də narahat olmağa ehtiyac yoxdur. Belə olan halda siz vəziyyəti bildirirsiniz. Kimə, hara, necə bildirəcəklər? Bir də bu məsələ var. Yəni bildirməlidirlər ki, vəziyyəti yaxşı deyil, özünü narahat hiss eləyir həmin uşaq. Yəni mütləq deyil ki, pandemiyaya yoluxmuş olsun. Normal şərtlərdə də hərarət ola bilər, soyuq dəymə də ola bilər və s. bildirilməlidir və belə olan halda qeydiyyata alınır həmin şagird, abituriyent və sentyabr ayında imtahana təkrarən müraciət eləyə bilir. Bilirsiniz, Dövlət İmtahan Mərkəzi tərəfindən əvvəlki illərdə artıq keçirilən bütün qəbul və imtahan proseslərində şagirdlərin və abituriyentlərin yoxlanması zamanı onlarda müəyyən, hansı ki yolxucu xəstəliklər aşkar olunarkən, hansı ki onlarda keçici xəstəliklər vardırsa, təbii ki biz onları imtahan binasına buraxmırdıq və qəbul imtahanlarından onlar azad olunurdular. Bu əvvəlki illərdə də olubdu, su çiçəyidir, kimi xəstəliklər, təbii bu xəstəlik keçicidir. Bizim orada dövlət imtahan binalarında ki olacaq həkim heyətimiz var, həkim heyəti onu yoxluyurdu və qərar verirdi ki bu uşaq artıq keçici xəstəsinə artıq aparılırsa və bu keçmə ehtimalı, yayılma ehtimalı varsa, təbii ki, biz onları imtahana, imtahan binasına buraxmırdıq. Bu gündə və mən vətəndaşlara, valideynlərə əsasən müraciət edirəm. İnsanın ömründə ən əsas vacib məsələ onun sağlamlığıdır. Və bugün vətəndaşlıq həmrəyliyimiz olmalıdır. Hər kəs bu halı özündə hiss edirsə, kimlərəsə, vətəndaş, bugün dövlətin qoruyucusu əskərdir sərhəddə. Onlar vətəni qoruyurlar. Bugün biz də hər birimiz bir-birimizi qorumalıyıq ki, bu bəladan qutaraq. Və buna görə də hər bir vətəndaş, valideyn məsuliyyətini hiss etməlidir, şagird məsuliyyətini hiss etməlidir ki, mən də ailəmdə bu hal varsa, təbii ki, onlar imtahanda iştirak etməyə bilər və biz onlara yenidən sentyabr ayında qeyd etdiyim kimi imtahanda iştirakını təmin edəcəyik. Yalnız onlar buraxılış imtahanı 9-dan 10-cu sinifə keçmə, 11-ci sinifin attestat imtahanlarının verilməsi ilə bağlı. Dövlət İmtahan Mərkəzi tərəfindən ən çox müraciət olunan məsələ bu günləri bizə ən çox müraciətlər nə ilə bağlıdır? İmtahanlar nə vaxt həyata keçiriləcək? Biz 9-11-ci siniflər üçün qeyd edəcəyik bu zamanları. 9-11-ci sinifin imtahanları nə vaxtdır? Bax, görürsünüz, biz ayın 6-sı və 7-si Respublikada 42 min nəfər uşağın imtahan keçirilməsi ilə bağlı qərar verib və bu imtahana hazırlıq həyata keçirilmişdir və keçiriləsidir. Artıq bugün verilən ən əsas vacib qərar dövlətdə İctimaiyyətin sağlamlığıdır, vətəndaşın sağlamlığıdır və buna görə də biz bu verilən qərara uyğun olaraq həmin imtahanı, 6-sında keçiriləcək imtahanı ayın 10-una, 7-sində keçiriləcək imtahanı ayın 11-inə dəyişərək həftə 2 günü keçiriləcək və 6-sı və 7-sində buraxılış vərəqəsi almış abituriyent şagirdlər eyni qaydada həmin imtahan binasında eyni saatdə imtahanda iştirak edəcəklər. Orada zaman fərqli mi olur? Zaman fərqli olacaq. Şagirdin heç bir imtahanda vaxtının dəyişməsi sadəcə olar. 6-sında buraxılış vərəqəsi götürübdürsə, bu ayın 10-unda iştirak edəcək, eyni saatda, eyni vaxtda. Buraxılış vərəqəsini yeniləsin mi? Yenilənməyə ehtiyac yoxdur. Təbii ki, biz bunu təhsil şöbəsinin rəhbərlərinə, təhsil müəssisələrinin rəhbərlərinə məlumat vermişik. Burada əvvəlki illərdən fərqli olaraq, təbii ki, bizim üzərimizə təhsil müəssisəsinin rəhbərlərinin üzərinə böyük bir məsuliyyət düşür. Məsuliyyət nədən ibarətdir? Burada şagirdlər, 9 və 11-ci sinifdə təhsil alan şagirdlər imtahanda iştirak etməlidir. Və bunların imtahanda iştirak etməsi üçün imtahan buraxılış vərəqələri və pandemi ilə bağlı buraxılış dediyimiz hansı ki, ona əlavə olaraq şagirdlərin qol çəkib imtahana daxil olarkən təqdim etdiyi kağızları buraxılış vərəqələrini işləyir. 9-cu sinifdə təhsil alan şagirdlər şəkilsiz şəxsiyyət vəsiqəsi ilə bərabər məktəb rəhbərliyinin ona təqdim etdiyi şəkilli arayışla
imtihanda iştirak etməsini təmin etməlidir. Bugün imtihanın nə vaxt keçiriləcəyi ilə bağlı qərar vermək biraz çətindir. Ancaq hər bir imtihan bir həftə öncə Dövlət İmtihan Mərkəzi tərəfindən keçiriləcək imtihanların buraxılış vərəqələri Dövlət İmtihan Mərkəzinin rəsmi internet saytında yerləşdirilir. Hər bir məktəb rəhbərləri təbii ki bununla maraqlanmalı və özünün hansı ki rayonlarında, şəhərdə keçiriləcək imtihanın vaxtını bilməli və həmin şagirdlərin buraxılış vərəqələrindən təmin edib imtihanda iştirak etməsini təmin etməlidirlər. Və şagird də burada, valideynlər də, əvvəlkilər, mən yenə valideynlərə müraciət edirəm və biz artıq 11 ildir ki, 2010-cu ildən deyə bilərik ki, Gəncə şəhərində Respublikanın ali təhsil məsələlərinə qəbul imtihanları həyata keçirilir. Hər bir qəbul imtihanında bir binanın önündə, bir binada 500 nəfər abituriyent imtihan verirdisə, 1500 nəfər, 2000 nəfər valideyn və əməkdaş toplanırdı o binanın qarşısına. Siz təsəvvür edin, şagirdin, abituriyentin sayından çox orada valideynlərin bir evdə bir şagird imtihan verəcəksə, 3 nəfər gəlirdi o şagirdin arxasında. Ana, ata, bacı, qardaş, bugün müraciət edirik ki, sizdən çox-çox xahiş edirik. İmtihan binasında iştirak edəcək şagirdlərin bir nəfər valideynin imtihan binasına gətirməsi, təbii ki, saat 11 tamamda imtihan başlayacaqsa, bir saat şagirdin içəridən çölə çıxmasına icazə yoxdur və şagird verilən vaxtda imtihan binasında oldu. Və saat 12-dən sonra veriləcək şagirdin saat 2 tamamda imtihandan çıxacaq müddətdir və bu müddətdən sonra şagirdini öz imtihan binasının qarşısından götürə bilər. Və buna da 9-11-ci sinif şagirdlərindən gedir söhbət. Uşaqların özləri məktəbə gedib gəlirlər. Yəni məktəb binasını tanıya biləcək əqidədədirlər, yəni ehtiyac var. Hər bir rayonda ən azı əvvəl 3-4 imtihan mərkəzləri həyata keçirilirsə, imtihan mərkəzləri yaradılırsa, bugün həmin onların sayı 2 dəfə artıb. Məsələn, Gəncə şəhəri üzrə 21 imtihan mərkəzi yaradılmışdır ki, 21 imtihan mərkəzində şagirdlər imtihan verəcəklər. Ancaq Gəncə şəhərində keçiriləcək imtihanları biz müəyyənləşdirmişdik. Pandemi ilə bağlı, bilirsiniz ki, risk bölgəsinə aid olan hansı ki rayonlar, şəhərlər var. Bakıdır, Gəncədir, Sumqayıtdır. Bunları biz, Abşerondur, bunları ən axıra əvvəldən müəyyənləşdirib ən axırda keçirilməsini planlaşdırmışdır və bunu da həftə 2 veriləcək məlumatlar artıq bu imtihanlar iyun ayının 20-sindən sonra 1-ci, 9-cu siniflər üzrə həyata keçiriləcək. Hər bir regionda bugün, deyək ki, ayın 10-u, 11-i keçiriləcək Göygöl, Goranboy, Sammıq, Mingəçevir rayonları üzrə 9-cu sinifdə və həmin imtihanda iştirak edəcək, ümumorta təhsil, bazan orta ixtisas təhsil məsələlərinə sənəd verən abituriyentlər imtihanda iştirak edəcək və 11-ci sinifdə təhsil alan Azərbaycan dili imtihanı üzrə iştirak edəcək, heyət iştirak edəcəksə, növbəti həftə 2 günü həmin rayonlar üzrə 11-ci sinifin şagirdləri və 9-cu sinifdə fərqli dildə tədris alan, yəni rus bölməsində təhsil alan şagirdlər eyni qaydada Azərbaycan dilindən imtihan verəcəklər. Yəni bir həftə 9-cu sinif şagirdləri bu bölgədə imtihanda iştirak edirlərsə, növbəti həftə 2 11-ci sinif şagirdləri həmin vaxtda həmin rayon üzrə imtihanlarda iştirak edəcəklər. Bilirsiniz, 11-ci sinif şagirdlərin buraxılış imtihanı həm də qəbul imtihanının birinci mərhələsidir. Və bu həftə deyə ayın 10-u və 11-i Qazax və Ağstafada isə 11-ci sinif şagirdləri iştirak edir təbii imtihanda iştirak edəcəklərsə, növbəti həftə içə artıq həmin rayonlar üzrə 9-cu sinif şagirdləri həmin imtihanda iştirak edəcək. Və beləliklə biz iyun ayının axırı, iyul ayının əvvəlinə qədər Respublika üzrə 200 mindən artıq 9 və 11-ci sinif şagirdlərinin imtihanda iştirak etməsini təmin etmək artıq planlaşdırmışıq və bunları biz təbii ki həyata keçirəcəyik. Və növbəti bilirsiniz ki, artıq qəbul imtihanları ilə bağlıdır ki, əvvəlki ilin məzunları artıq sənəd qəbulu aparılır və həmin əvvəlki ilin məzunları isə ayrıca olaraq, ayrı şəkildə onlar birinci mərhələ imtihanda, yəni ana dili, riyaziyyat və xarici dil imtihanlarında iştirak günləri təbii ki, təqdim olunacaq. Bir 11-ci sinifi yekunlaşdırdıq artıqsa, söyləmək istəyəcəyimiz məqamları, birinci 11-ci sinifə qədər olan məqamları vurguladıq. Mən yenə qeyd etmək istəyirəm ki, bugünləri ən böyük məsuliyyət təhsil müəssisənin rəhbərlərinin üzərinə düşür ki, onlar hər biri, bu bir zəncirdir və bu zənciri heç bir kəs qırmamalıyıq. Biz Dövlət İmtihan Mərkəzi olaraq buraxılış vərəqələrini yerləşdirdik. Təhsil müəssisələrinin rəhbərləri artıq o buraxılış vərəqələrini, sinif rəhbərləri və təbii ki, həmin məktəbdə informatika müəllimləri var, təchizat var, onların bura götürülüb şagirdlərə təhvil verilməsini mütləq təmin etməlidir. Və
Ve bunlar artık bu şagirdler bu meseleleri, şagirdler özleri de öz şahsi kabinetlerine dahil olup Dövlət İmtihan Mərkəzinin resmi internet saytından bırakılış vərəqəsi götürə bilərlər. Ancaq elə şagirdler var ki, onlarda o təhsilat yoxdur. Evdə kompüter təhsilatı. Valideynlər ehtiyat edirlər ki, səhv onları və s. Ona görə fikirləşir ki, ən yaxşısı məsələdən bir məntəqədən, hansısa bir xidmət obyektindən gedib Dövlət İmtihan Mərkəzində öz kabinetinə daxil olub, o bıraxış vərəqəsi çıxartmasından baxmayaraq, düşünürəm ki, bu hər bir məktəb rəhbərində bu məsuliyyət var. Məktəb rəhbəri özü məktəbdə onu hazır çıxartdırmalıdır. Bayaq dedim, axı bəyannamə var. Bəyannamə eyni vaxtda qol çəkiləcək, şagirdə imza etdiriləcəkdir. Ona görə ən doğru halda məktəb rəhbərliyi imtahandan 5-7 gün qabaq o vərəqləri çıxartdırmalıdır, hazırlamalıdır və sinir rəhbərlərin vasitəsilə hər bir şagirdə fərdi qaydada. Qoy şagird hardansa çıxardı öz kabinetini, amma məktəb rəhbəri özü verməlidir ki, tam ümidli, tam inandırıcı olsun ki, bu şagird filan tarixdə imtihana gedəcək, imtihan mərkəzi haqqında məlumatı var. Aha, yəni hər bir məktəb öz şagirdləri üçün çap etdirir bu buraxılış vərəqəsini təbii ki. Valideynlər narahat olmaya bilərlər. Şagirdlər oxuduqları məktəblərdən, oxuduqları məktəb rəhbərlər tərəfindən onlar imtihan vərəqələri, buraxış imtihan vərəqələri və bəyannamələri onlara çatdırılacaqdır. Bəs növbətçi müəllimlərin imtina etmək hüququ var mı? Nəzarətçi. Nəzarətçilərin, bəli. Bəli, biz artıq həmin rayonlar üzrə nəzarətçi müəllimlərin artıq təlimlərini keçmişik, onların sayıları... İmtina eləyə bilər həmin müəllim ki, mən, misal üçün, məktəbin özündən olur nəzarətçilər? Bilirsiniz, mən bununla bağlı, onu qeyd etmək istəyirəm. Elə bir neçə gün bundan öncə bizim təbii ki, nəzarətçi müəllimlərin də sayı bu müddətdə artıb, bazada olacaq. Artıb. Bəli, bəli. Deyək ki, Daşkəsən rayonu üzrə bizim ümumi nəzarətçi bazamız 36 nəfər nəzarətçi bazı əvvəlki illərdə tam şəkildə bu imtihan proseslərinin həyata keçirilməsinə bəs edirsə, 20-22 nəfər nəzarətçi müəllim iştirak edirsə, artıq elə 36 nəfər və əlavə nəzarətçi müəllim götürüb onlara təlim keçmişik. Və bunlarda artıq müəyyən bir məsələlər var. Nəzarətçi müəllimlərlə əlaqə saxlanılır, məktəb rəhbərləri, təhsil müəssisəsinin rəhbərləri onlara imtihana buraxılış vərəqəsi veriləcək və eyni qaydada tibbi maska ilə onlar imtihanda iştirakı təmin olunacaq və tibbi maska ilə gələcək və yenidən onların tibbi maskası Dövlət İmtihan Mərkəzi tərəfindən binada təqdim olunur. Nəzarətçi müəllimin bu günləri imtihan prosesində iştirak etməməsinin yalnız bir səbəbi var. O, əgər nəzarətçi müəllim həqiqətən koronavirus infeksiyasını həyata keçiribdirsə və onda bu hal aşkarlanıbdırsa, varsa, o iştirak etməyə bilər. Bəs amma heç bir, görə, mən xeyr, heç bir müəllimin dövlətin keçirdiyi, təbii ki, burada şagird iştirak edirsə, dövlət bunu, dövlət tədbiri kimi həyata keçirirsə, heç bir nəzarətçi müəllimin bu imtihan prosesində iştirak etməmək, qeydiyyatdan keçib, təlim keçirilən nəzarətçi müəllim iştirak etməmək hüququ yoxdur. Bu müəllim özü könüllü olaraq müraciət edib ki, mən sizin imtihan nəzarətçiniz olmaq istəyirəm. Onun istəyə arzusu var özü gəlmək, ondan imtihan edə bilməz o. Bizim Dövlət İmtihan Mərkəzinin direktorlar şurasının sədri Məlikə xanım Abbaszadə bu yaxın müddətdə bir qərar verdi. Mühafizədə iştirak edəcək, hansı ki o risk bölgəsində mühafizədə iştirak edəcək əməkdaşların əmək haqqısı 2 dəfə artırılacaq. Nəzarətçi müəllimlər təbii ki, əvvəlcədən müqavilə bağlayır. Onlar hansı ki bizdə il başlamamışdan öncə onlara təlimlər keçirir, müqavilələr bağlanılır, onlar imtihanlara təlimlərə cəlb olunur, onların içərisində sertifikat almış nəzarətçi müəllimlər də var və təbii ki, bunlar müqavilə ilə gəlir və onlara əmək haqqı ödənilir. Və bundan əlavə bu günləri ən əsas vacib məsələ həmrəylik, dövlət həmrəyliyini göstərilməsidir. Bir müəllimin üzərinə düşəcək də bir-birindən əlindən tutmayıb, dayaq olmayacaqsa nə zaman dayaq olacaq? Bu müəllim elə istəyir müəllim olsun, istəyir həkim olsun, istəyir polislərimiz olsun. Yəni hər bir sahədən misal gətirə bilərik. Siz əvvəl fikir verin. Bir imtahan zalında 2 nəzarətçi müəllim iştirak edirdi və bunun biri imtahanda cəlb olunmayadıqda ehtiyatdan verirdi və biz o zalın təminatını yerinə yetirirdik. Ancaq bugün imtihan zallarına bir-bir biz məcburuq nəzarətçi müəllimi təyin edək. Çünki imtihan zallarında heyətin sayının azalması məqsədi üçün. O nəzarətçi müəllim bugün gəlib, qeydiyyatdan keçib və buraxılış vərəqəsini götürüb imtihana gəlməyəcəksə, dövlət tədbirinin artıq pozulmasına gətirib çıxır. Nəzarətçi müəllimin məsuliyyətini olmasına gətirib. Amma mən düşünürəm ki, bizim elə müəllimlərimizin içərisində belə müəllimlərlə biz əmək daşlıq edirik. Hətta mən inandıram ki, olmaz deyəcəyimiz dərəcədə sıfır həddində. Olar. Fasilədən sonra mən istəyirəm ki, yavaş-yavaş artıq 1-ci, 4-cü və 5-ci ixtisas qrupları üzrə məsələlərdən də bəhs eləyək. Azca da səbirli olun, əziz valideynlər. Fasilədən sonra sizin də suallarınıza aydınlıq gətirəcəyik. Keçid alırıq. Hə,
İndi gəldi ixtisas qruplarına. Yəni, mənə elə gəlir ki, ən çox müraciət olunan 1-ci, 4-cü ixtisas qrupudur. Elə sizdən soruşum, Əlağa müəllim. İlk sualım olsun ki, ən çox qəbulda Rus bölməsinə yoxsa Azərbaycan bölməsinə müraciət edən şagirdlərin sayı çoxdur. Bir də abituriyentlərdə necədir vəziyyət? Ümumiyyətlə, 4 tümən xarici dillər təmayüllü məktəb liseydə şagirdlər nisbətini götürsək, Rus bölməsində şagirdlərin sayı Azərbaycan bölməsində şagirdlərin sayından çoxdur. 6 paralel 11-ci sinif şagirdi varsa, onun 4-ü Rus bölməsidir, 2-si Azərbaycan bölməsidir. 10 paralel sinif varsa, onun 3-ü Azərbaycan bölməsidir, 7-si Rus bölməsidir. Yəni, nisbətdə Rus bölməsi çoxluq təşkil edir. Amma o qruplara gələndə onu zaman göstərər. İndi bir dəqiqə açıqlama verə mümkün deyil ki, Rus bölməsi... Yəni, abituriyentlər bu günə qədər deyil də, son 3-4 ilə nəzərə alsaz, ən çox hansı ixtisas qruplarına iş verirlər? 132, 11 sinif şagirdimiz var, 132 şagirdin 132 də sənət qəbul komissiyasına iş verib, qeydiyyatdan keçiblər. Qeydiyyatdan keçiblər. Bəs hansı ixtisas qrupuna daha çox müraciət olunur? Mənim apardığım təhlillər göstərir ki, 3-cü və 4-cü ixtisas qrupunun şagirdləri digər qruplardan çoxluq təşkil edir. Amma belə nisbət götürəndə demək olar ki, bir-birisindən azca fərqlənirlər. Amma 4-cü ixtisas qrupuna son illər meyillənənlər çoxdur. Mən elə gəlkən bizim cəmiyyətdə sanki sadəcə olaraq 4 qrup var və 4 qrupda da sadəcə bir peşə varmış kimi düşünür. Misal üçün, neft mühəndisi ola bilərsən, iqtisadçı ola bilərsən, jurnalist ola bilərsən, həkim ola bilərsən. Yəni, qruplara biz tək-tək baxanda, misal üçün, 1-ci qrupda ancaq bu deyil, yaxud da 2-ci qrupda ancaq iqtisadiyyat deyil, yəni fərqli sahələrə də istiqamətlənmək mümkündür. Amma biz bu qrupları belə ağlımıza saxlamışıq. Neft mühəndisi, iqtisadçı, jurnalist, həkim. Və valideynlər niyəsə, laf uşağı körpəlikdən belə olanda həmcə bunu deyir, bir də vəkillik var. Mənim uşağım həkim olacaq, mənim uşağım vəkil olacaq. Yəni, ancaq bu niyəsə psixologiyada biz uşaqlarımızı yönləndiririk. Bəs Dövlət İmtahan Mərkəzindən biz statistikanı alaq da ki, ən çox hansı qruplara müraciəti var? Bugün bilirsiniz ki, Dövlət İmtahan Mərkəzi tərəfindən Respublika Ali Təhsil Müəssisələrinə artıq may ayının 12-sindən sənəd qəbulu başlanılmışdır. Bu sənət qəbulu may ayının 12-sindən başlanmış iyun ayının 5-inə dək aparılmalıdır. Ancaq iyun ayının 9-unu axşam saat 5-ə qədər Dövlət İmtahan Mərkəzi tərəfindən Respublika Ali və Orta İxtisas Təhsil Müəssisələrinə sənət qəbulu həyata keçiriləcək. Bugünkü statistika onu göstərir ki, hal-hazırda Respublikanın Ali Təhsil Müəssisələrinin 1-ci, 2-ci, 3-cü, 4-cü qruplar üzrə deyə onu qeyd edə bilərik ki, 88.250 nəfərdən artıq abituriyent öz elektron ərizəsini təsdiq edibdir. Əvvəlki ildə, ötən ilki ildə, 2019-cu ildə bu rəqəm 80 minə yaxın idisə, bu il artıq pandemiya bir dövründə, yaşadığımız bir dövrdə, təbii ki, bu onu göstərir ki, vətəndaşlarımızın təhsil almaq həvəsi daha yüksəkdir və bugün 88.250 nəfərdən artıq hələlik istəyən məlumat bu öz elektron ərizələrini təsdiq edib. Dövlət İmtahan Mərkəzi tərəfindən elektron ərizənin təsdiq edilməsinin bir əsas cəhəti də ondan ibarətdir ki, bu 88 mindən artıq abituriyentin demək olar ki, 98%-i özü-öz elektron ərizəsini təsdiq edən abituriyentlərdir. Yalnız 2%, haradasa 2-3% abituriyent orada var ki, onlar Dövlət İmtahan Mərkəzi tərəfindən yaradılmış sənət qəbulu komissiyalarına, hansı ki onların məlumatı Dövlət İmtahan Mərkəzinin məlumat bazasında olmayan, bilirsiniz, hərbi çağırışla bağlı qeydiyyatı olmayan abituriyentlər lazım olacaq sənətlərini təqdim edib, Dövlət İmtahan Mərkəzində bu illəri, 2020-ci ildə artıq yaradılmış onlayn vətəndaşların onlayn qeydiyyat növbəsi vardır ki, həmin onlayn qeydiyyat növbəsindən keçərək, həmin sənətləri vaxtında təqdim edərək elektron ərizələrini təsdiq etmişdir. Hansı abituriyentlər ki, öz elektron ərizəsini təsdiq etməyiblərsə və təsdiq etdirməyiblərsə, təbii ki, onlar Respublika Ali və Orta İxtisas Təhsil Məsələlərinin qəbul imtihanından azaddırlar. Bugün bayaq qeyd etdiyiniz kimi, qruplar üzrə, əgər biz qruplar üzrə saya baxsaq ki, hansı qruplar üzrə daha çox abituriyentlər sənət veriblər, o qruplar üzrə onu qeyd edə bilərəm ki, birinci qrup üzrə 30 mindən çox abituriyent öz elektron ərizəsini təsdiq edib bu illəri. Bilirsiniz, birinci ixtisas qrupunda ixtisasların sayı da 37-dən artıq ixtisasların sayları var ki, onlar 30 mindən artıq abituriyent öz elektron ərizəsini təsdiq edib. Ən çox abituriyentlər 3-cü ixtisas qrupunda 22 mindən çox abituriyent 3-cü ixtisas qrupunda və 2-ci ixtisas qrupunda 15 mindən çox abituriyent 2-ci ixtisas qrupunda. Ən az abituriyentlər isə 5 mindən çox abituriyent isə 4-cü ixtisas qrupunda öz elektron ərizələrini təsdiq etdiriblər.
Bu bundan, adətən son neçə ili nəzərə alanda bu cür idi, yoxsa sizi təcrübləndirən bir dəyişiklik, fərq oldu, yoxsa elə belə idi? Xeyr, bilirsiniz, Dövlət İmtihan Mərkəzi tərəfindən hər il Respublikanın ali təhsil məsələlərinə aparılacaq qəbul imtihanları ilə bağlı statistik məlumatlar kitabçaları, Abituriyent 12 jurnalı nəşr olunur və həmin jurnalda bizim hər bir imtihanda iştirak edəcək, deyək ki, məzunların hansı ki imtihanda iştirak edəcək abituriyentlərin sayları, neçə nəfər qruplar üzrə, bunlar hər il statistik olaraq çıxır, nəşr olunur və istimaiyyata məlumat verilir. Və əvvəlki illərdə olduğu kimi bu il deyə bilərik ki, son 5 ildə bu təbii ki rəqəm, hansı ki abituriyentlər bilirsiniz ki, 2 mərhələli imtihanda iştirak edəcəklər, ötən ilki rəqəmlə götürdükdə bu ilki rəqəm ondan haradasa bir 10 min nəfər artıq abituriyent deyə bilərik ki, sənəd təqdim edib. Və onu da götürə bilirsiniz ki, ali təhsil məsələsi bağlı ola bilərmi ki, insanlar fikirləşirlər ki, pandemiya ilə bağlı güzəştlər olunacaq, keçid ballarını aşağı salmaq məsələləri gündəmdə olacaq. Bundan qaynaqlana bilər mi bilirsiniz, burada ən vacib məsələlərdən biri abituriyentlərin, təbii ki, bilirsiniz, abituriyentlər iki qrupa bölünür. Biri cari ilin abituriyentləri, onlar hansı ki orta məktəbin 11-ci sinifdə təhsil alan şagirdlər, onlar heç bir ödəniş həyata keçirmədən 1-ci, 2-ci, 3-cü, 4-cü ixtisas qruplarından birini və 5-ci ixtisas qrupunu və tam orta təhsil və orta ixtisas qrupunu pulsuz şəkildə təsdiq etməni həyata keçirirlər. Biri də bu əvvəlki ilin məzunları, hansı ki onlar əvvəlki illərdə Respublikanın ali təhsil məsələlərinə, orta ixtisas təhsil məsələlərinə sənəd təqdim ediblərsə, təbii ki, ixtisas qrupunun sayından asılı olaraq 1-ci, 4-cü ixtisas qrupundan birini və 5-ci ixtisas qrupunu və kolleci seçirsə, 80 manat ödəniş eləyib təsdiq etməlidir. Və bunlar abituriyentlərin təhsil alma marağını onu göstərir ki, abituriyentlər müxtəlif ixtisas qrupları üzrə sənəd verirlər. Bir sənəd qəbulu bilirsiniz, əsas 5-ci ixtisas qrupu hansı ki, onlar ali təhsil məsələlərinə xüsusi qabiliyyət tələb edən ixtisaslarla bağlıdır ki, burada 55 mindən artıq abituriyent öz elektron ərizəsini 5-ci ixtisas qrupu üzrə təsdiq etdiribdir. Və burada əvvəlki illərdən, ötənilki ildə bilirsiniz ki, əsas dəyişiklik ondan ibarətdir ki, 2019-cu ildə abituriyentlər 2 mərhələli imtihanda iştirak edirdilər. Onlar 1-ci mərhələ imtihanda cari ildə təhsil alan şagirdlər buraxılış imtihanı adlanır, ana dili riyaziyyat xarici dil imtihanı və əvvəlki ilin məzunları isə qrup imtihanının 1-ci mərhələsi hesab olunan ana dili riyaziyyat xarici dildən yenə imtihanda eyni qaydada, eyni proqram üzrə imtihanda iştirak edirlər. Eyni zamanda keçirilir. Onlar əvvəlki ilin məzunlarına imtihan başqa bir gündə təyin olunur. Təbii ki, onlar buraxılış imtihanını verəcək abituriyentlərlə eyni gündə aparılmır və bu ildə biz artıq bilirsiniz sənəd qəbulu dediyim kimi iyun ayının 9-una dək davam etdirilir və onlar ayrıca bir imtihan günü, imtihandan bir neçə gün öncə buraxılış vərəqəsi götürüləcək və bu imtihan müəyyənləşir əvvəlki ilin məzunları üçün bu il keçiriləcək imtihan iyul ayının əvvəlində keçirilməsi planlaşdırılır Dövlət İmtihan Mərkəzi tərəfindən. Cari ilin məzunları isə buraxılış imtihanı nəticəsinə uyğun olaraq ixtisas mərhələ, 1-ci mərhələnin imtihanında iştirak edirlər. 1-ci mərhələdə abituriyentin nə qədər bal toplamasından asılı olmayaraq, onlar 1-ci mərhələdə iştirak ediblərsə, onlar 2-ci mərhələ qrup imtihanına buraxırlar. Qrup imtihanları isə 1-ci, 2-ci, 3-cü, 4-cü ixtisas qrupları Dövlət İmtihan Mərkəzi tərəfindən bu il iyul ayının 20-sindən sonra veriləcək vaxtda keçirilməsi müəyyənləşibdir. İyul ayının 20-sindən sonra artıq qrup imtihanları, Dövlət İmtihan Mərkəzi tərəfindən qrup imtihanları eyni qaydada həyata keçiriləcək. Bəs 5-ci qruplar, bu il bilirsiniz ki, 5-ci qrupların imtihanları həmin buraxılış imtihanında iştirak edən hansı ki şagirdlər, 11-ci sinifdə təhsil alan şagirdlər 5-ci qrupa sənəd və ya tam orta təhsil bazasına, orta ixtisas təhsil məsələsinə sənəd təqdim ediblərsə, onların nəticəsi yalnız buraxılış imtihanının nəticəsi ilə burada qabiliyyət tələb edəcək 5-ci ixtisas qrupuna keçid 60 baldan və heç bir fəndən nisbi bal məhdudiyyəti tətbiq edilməyərək 60 baldan yuxarıdır müsabiqə şərtini ödəyənlər üçün. Kolleclərə isə tam orta təhsil bazasına, orta ixtisas təhsil məsələlərinə isə qabiliyyət tələb etməyən ixtisaslara 50 baldan yuxarı və burada ana dil və riyaziyyat fənni üzrə nisbi bal məhdudiyyəti tətbiq edilir ki, bal toplayanlar ali təhsil məsələsində qəbul olmadılarsa, onlar həmin buraxılış imtahanı nəticəsinə uyğun olaraq kolleclərin ixtisas seçimində iştirak etmək hüququna malikdirlər. Və əvvəlki ilin məzunları isə bu il, bilirsiniz, Nazirlər Kabinetinin qərarına əsasən əvvəlki ilin məzunu var, 11 illik təhsildən gəlir və eləsi də var ki, peşə və yaxud da kollecdən məzun olur. Bunlar üçün şərtlər fərqlidirmi? Xeyr, 11 illik təhsil bazasında əvvəlki ilin məzunları ötən il, 2019-cu ildə, yəni bilirsiniz, Nazirlər Kabinetinin qərarına əsasən
2 il qüvvədədir. Hansı ki imtahanların nəticəsi birinci mərhələ 2 il qüvvədədir. Onlar artıq 2 il qüvvədə olacaq abituriyentlər sənəd təqdim ediblərsə əvvəlki ilin məzunları ən çox ictimaiyyəti, vətəndaşları, valideynləri deyə bilə abituriyentləri maraqlandıran cəhət bundan ibarətdir ki, bizim əvvəlki ilin nəticəsi qüvvədə qalırmı? Abituriyentlərin nəzərinə onu çatdırıram ki, ötən il imtahanda iştirak edib Respublikanın ali təhsil məsələlərinə qəbul olmayan və birinci mərhələ imtahanda iştirak edənlərin nəticəsi təbii ki, onlar bu il sənəd təqdim edilsə qüvvədə qalır. Ancaq onlara biz yenidən elektron ərzə təsdiq ediblərsə, biz onlar üçün şərait yaradırıq və buraxılış vərəqəsi verəcəyik. Onlar yenidən birinci mərhələ imtahanda, yenə ana dili, riyaziyyat, xarici dildən imtahanda iştirak edəcək. Deyək ki, abituriyent ötən illər buraxılış imtahanının birinci mərhələsində 80 bal toplayıb. Və bu dəfəki imtahanda gəlir bu il iştirak edir. 80 baldan nə qədər yuxarı bal toplayırsa, təbii ki, yuxarı bal nəzərdə. Əgər abituriyent ötən ilki baldan aşağı bal toplayacaqsa, təbii ki, onun bal keçi ötən ilki balı qüvvədə qalacaq. Biz buraxırıq bu imtahanın birinci mərhələsində ötən il nəticəsi olan abituriyentlərin təbii ki, öz öhdəsinə. Aha. İştirak edə də bilər, iştirak etməyə də bilər. İndi biz belə başa düşdük ki, bu il ən çox birinci qrupa sənət verən abituriyentlərin sayı çoxdur. Hər il deyə bilərik ki, birinci ixtisas qrupuna sənət verən abituriyentlərin sayı artıq bir neçə ildir ki, üçüncü, əvvəlki illər üçüncü ixtisas qrupuna bir neçə deyə bilərik ki, 2012-2013-cü illərdə, 2015-ci ilə qədər üçüncü ixtisas qrupuna daha çox sənət təqdim edirdilərsə, bu il deyə bilərik ki, artıq bir neçə ildir ki, birinci ixtisas qrupuna daha çox sənət təqdim edilir. Əslində, mənə elə gəlir ki, şagirdlərin, abituriyentlərin gələcək həyatları üçün ixtisas seçimində orta məktəblərin rolu hədsiz böyükdür. İndi məsləhətləşmələr olurmu? Bilirəm ki, hər bir məktəbin özünün psixoloqu olur. Yəni, psixoloq uşaqlarla danışıq keçirirmi, xüsusilə 9-11-ci sinif şagirdləri ilə, valideynlərlə görüş keçirirmi, sizin uşağınızın bu fənlərə daha çox meyilli var və yaxud da istedadlıdır filan sahədə bu istiqamətə yönləndirin deyə valideynlər lərlə bir söhbət keçirilir mi heç? Ümumiyyətlə şagirdlər ümumtəhsil məktəblərindən 9 sinif başa vurandan sonra 9 sinif başa vurduğu dövrə qədər biz sinif rəhbərlərindən məlumatlar toplayırıq. Sinifinizdə oxuyan şagirdlər hansı təmayüllü siniflərdə təhsil almağı istəyirlər, davam etdirəcəklər. Yəni şagirdlər 9 sinif başa vurandan sonra biz bütün siniflər üzrə birinci qrupa gedən şagirdləri biz artıq şagirdlər eyni sinifdə oxumurlar da. Hər sinifdən birinci qrupa gedənləri yığırıq, bir sinifdə əyləşdirik. Tutaq ki, bu olur, deyək ki, fənlər təmayüllü liseyi. 4-cü ixtisas qrupuna gedənləri eləyirik, təbiət təmayüllü sinif ona eləyirik. 3-cü qrupa gedənləri humanitar fənlər eləyirik. Hətta 2 ilə 3-ün, tutaq ki, şagirdlərin sayı azdır. Həmin sinifdə şagirdlər minimum 15 nəfər olmalıdır. Şagirdin sayı azdırsa, 3-cü qrupla 2-ci qrupu bir sinifdə əyləşdirib, buna humanitar, riyaziyyat, iqtisadiyyat təmayüllü sinif deyirik. Yəni, 2 ilə 3-lər olan birisi buna kombinə siniflər deyirlər. Bu şəkildə biz onları kompletləşdiririk. Yəni, şagird 9 sinifi bitirəndə artıq o gələcəkdə hansı ixtisas qrupuna hazırlaşırsa onu müəyyənləşdirirlər. Bu məktəb daxil almış bir qərardır. Amma təbii ki, orada yazılır ki, valideynin və şagirdin istəyi nəzərə alaraq qrup müəyyənləşdirir. Bundan başqa, hər il yanvar ayından, daha doğrusu noyabr ayından başlayaraq, Respublikamızın ali təhsil müəssisələrinin mütəxəssisləri, müəllimləri, onlar bizim ümumtəhsil məktəblərində şagirdlərin görüşlər keçirdirlər. Yəni, öz universitetlərin, belə desək, tanıtım çaxlarını təqdim edirlər ki, kim bizim universitetdə oxumaq istəyirsə bizi seçsinlər, ya öz karyeralar haqqında məlumat verirlər və təbii ki, bunun da müəyyən rolu var, amma hər halda ixtisas seçimi ailədən və uşağın özündən ailədən gəlir. Məktəbdə düşünürəm ki, o müəllimlərin tövsiyəsi keçə bilər ki, o müəllimlər ixtisasların asıdırlar. Yəni, hansısa bir kimya, biologiya müəllimi bir sinifdə işləyirsə, o sinifdə şagirdlər burada daha yaxşı bəhrələnə bilərsə, baxırsan ki, hə, o sinifin nəticəsi var, o sinifdə 4-cü ixtisas qrupuna meyillənirlər. Amma bayaq, Nəsim, mən verdiyi statistikaya əlavə olaraq bildirmək istəyirəm ki, bayaq elə anladım ki, 4-cü ixtisas qrupunun şagirdlərinin sayı, abituriyentlərin sayı azdır. Bəli. Bu nədən rəli gəlir? Mən öz təcrübəmə görə deyirəm, bu bəli, təbii bəli ki, həkim olmaq istəyində olanlardır və həkim olmaq istəyində olanların da balları 600-dən yuxarı olmalıdır, bu mütləq və mütləqdir. Ona görə təbii ki, digər abituriyentlərlə müqayisədə 4-cü ixtisas qrupuna gələnlərin sayı az olacaq, çünki orada bal yüksəkliyi var, orada o seçilməlidir. Amma 3-cü ya 1-ci ixtisas qrupunda bir qədər aşağı balda olan fakültələr, ixtisaslar var ki, abituriyentlərin
öğrencilerimiz ora rahatlıkla kabul olabilirler. Şimdi benim için maraqlı olan bir məqam da odur ki, mütləq demək, ixtisas sahibi olaq, peşə sahibi olsaq olmaz mı? Əlağa müəllim, indi fasiləyə keçməliyik. Fasilədən sonra sizin təcrübənizdən də yararlanaraq sualımıza cavab alacağıq. Keçək. Zamanımızın da azlığını nəzərə alaraq çox danışmadan istəyirəm ki, Əlağa müəllimə ilə sualımızla bağlı müraciət eləyək. Fasiləyə keçid almamışdan öncə. Sual mən də unutdum sözünü açıq. Peşə təhsili ilə bağlıdır. Aha, sizin... Niyə ancaq ixtisas seçirik? Yəni uşaqlarımıza niyə peşə seçməyə də yönləndirmirik? Bu valideynlərin mi istəyidir? Yəni mütləq deyim, hamı ali təhsilli olsun. Deməzdim ki, peşə seçmirik. Bu günlərim etiraf eləyək ki, indi peşə liseylərimizə şagird qəbulu asan xidmət mərkəzlərinin xətti ilə gedir və kifayət qədər çox məmnunluqla o liseylərə şagird qəbulu aparılır. Mən inanıram ki, həmin liseylərdə şagirdlər, yəni şagird qəbulunun planı artıqlaması ilə yerinə yetirilir. Təbii ki, peşə liseylərində oxumayıb, ali təhsil müəssisələrində oxumaq istəyənlər də var. Amma bir məsələni vurğulayaq ki, siz peşə liseyində oxusun, siz ali təhsil müəssisəsində harada oxusa oxusun, əsas o da onu sevib və seçib gəlsin. Yəni, sənətinə, peşəsinin vurğunu olaraq gəlsin. Mən kimyaçı olacam deyərək bir kimyaçı ixtisasını seçsin. Biz yoxsa, valideynlərin təkidi ilə qarşılaşmırsınız heç? Qarşılaşırıq. Ümumiyyətlə, mən buraxış sistemlərində işləyən bir müəllim kimi hər zaman deyirəm ki, valideynin və şagirdin istəyi 50-50-yə olsa yaxşıdır. Amma təcrübə göstərir ki, övladı atasının yolunu davam etdirmək istəyən şagirdlərimiz var. Ata həkim isə, övlad da həkim olmaq istəyən, övladı anasının yolunu davam etdirmək istəyən var. Anası müəllim isə, o da müəllim olmaq istəyən var. Amma bunu hamıya şamil etmək olmaz. Mən düşünürəm ki, seçim yox, sağlam olmalıdır. Yəni, diplom xatirinə yox. Xalqımıza, dövlətimizə, millətimizə gərəkli olan bir mütəxəssis olmaq lazımdır. Sadəcə diplomda oxudum, gəldim, kimə gərək gələcəkdir? Sənin əgər əməyin xalqa bəhrə verməyəcəksə. Ona görə mən abituriyentlərimizə peşə seçərkən, ixtisas seçərkən diqqətli olmağı arzulayıram və valideynləri də tövsiyə edirəm ki, övladları ilə həmrəy olsunlar. Onların gələcəyi, onların bugün seçdiyi ixtisas və peşələrdən ibarətdir. Təbii ki, elmimiz əsrimiz informatika, kommunikasiya texnologiyalarının inkişafı əsridir. İndi biz neft kapitalını asıllıq azaldırıq, insan kapitalına üstünlük veririk. Ölkə prezidentimizin, cənab prezidentimizin yeritdiyi siyasət də budur. Və buna görə də ixtisas seçimində sabahın elə bir quruz gənclərin yetişdirməliyik ki, onların bugün yələndiyi peşə sənət bizi hansısa bir sahədə asıllıqda qoymasın. O bizim gərəklimiz olsun, o bizə kömək dura biləcək bir kadrımız olsun və inanıram ki, bizim kadrlarımız da gələcəkdə belə olacaq. Çünki Azərbaycan dövləti güclü dövlətdir. Azərbaycan dövləti təhsilə artırdığı diqqət və qayğı danılmaz həqiqətdir. Ölkə prezidentimizin, birinci vice prezidentimiz Azərbaycan təhsilinə yaratdığı diqqət və qayğı danmaq, görməmək mümkün deyil. Bugün ən ucqar kəndlərimizi, ən müasir məktəblərimiz tikilib inşa olunur. Ən müasir maddi-texniki bazası olan məktəblər yaradılır və biz müəllimlərin borcudur ki, savadlı şagirdlər yetişdirək və eyni zamanda bizə həmrəy olan valideynlərə bizlə əl bir olmalıdır. Çünki biz birlikdə güclüyük. Birlikdə güclü olanda gələcəyimiz olan gəncləri sağlam əqidəyə yönəldə biləcəyik. Mən bu yolda hər bir məzunumuza, hər bir valideynimizə uğurlar arzulayıram. Təşəkkür edirik. Bəli, yəni əlimizdəki diplom olsun olmasın, hansı dərəcədə olmağından da asılı olmayaq. Əgər sizinə qeyd elədiyimiz kimi işimizin mütəxəssisi isə biz mütləq şəkildə daim sevgi və rəğmət, hörmət görəcəyik. İndi keçid almaq istəyirəm xüsusi təyinatlı ali təhsil müəssisələrinə. Nəsim müəllim, bilirik ki, bəzi sahələr var ki, qabiliyyət tələb eləyən sahələr idi. Yəni insanlar belə çaşbaş qalıblar ki, imtahanlar olacaq mı, olmayacaq mı, olacaqsa nə zaman olacaq, uzana bilərmi bu vaxt, hətta yeni tədris ilinə qədər gedə bilərmi bu zaman? Bu haqda istəyirik ki, bizə məlumat verəsiniz. Bilirsiniz, bayaq qeyd etdiyim kimi ki, elektron ərizələrin təsdiqi zamanı abituriyentlər xüsusi qabiliyyət tələb edən ixtisaslar, hansı ki 5-ci ixtisas qrupuna 50 mindən, 55 mindən artıq abituriyent öz elektron ərizəsini təsdiq edib. Sadəcə bir qrupa 50-55 min. Bəli, əvvəlki illərdə bilirsiniz, xüsusi qabiliyyət tələb edən ixtisaslarda, hansılarda, ali təhsil məsələlərində, onlar təsvir incəsənət müəllimiydi, musiqi müəllimliyi, musiqi sənət istiqaməti üzrə, təsvir sənət istiqaməti üzrə, bədən tərbiyəsi və idman, teatr, kino, xoreoqrafiya, burada bir neçə istiqamətlər var ki, həmin istiqamətlər üzrə
abituriyentler evvelki illerde kabiliyet buraxılış imtihanını verdi, yani imtihanın birinci mərhələsindən sonra bunlar qeydiyyatdan, qabiliyyat tələb edən ixtisasların qeydiyyatından keçib və sonra qabiliyyat imtihanlarında iştirak edirdilər və qabiliyyat imtihanlarından yetərincə müsabiqə şərtini ödeyen məqbul və ümumi müsabiqə şərtini ödeyenler ixtisas seçiminə buraxılırdılar. Ancaq bu il bilirsiniz ki, bu pandemi ilə bağlı, artıq bu vəziyyətlə bağlı bu ilki ildə Dövlət İmtihanı Nazirlər Kabinetinin qərarı və Təhsil Naziri ilə birlikdə məsləhətləşmə Dövlət İmtihanı Mərkəzi tərəfindən xüsusi qabiliyyat keçiriləcək imtihanlarda qabiliyyat imtihanları, əksər qabiliyyat imtihanları ləğv olunub. Hansı ki, bütün kolleclərə keçiriləcək, hansı ki, qabiliyyat imtihanları, kolleclərin qabiliyyat orta təhsil bazan orta ixtisas və tam orta təhsil bazan orta ixtisasa keçiriləcək kolleclərə keçiriləcək qabiliyyat imtihanları ümumiyyətlə ləğv olunub və ali təhsil müəssisələrinin idman istiqaməti üzrə keçiriləcək qabiliyyat imtihanları ləğv olunub. Yəni bunlar hansı ki müəyyən ixtisas yəni hər hansı bir müəssisə öz daxilində keçirə bilərmi bu imtihanları? Xeyr, artıq onlar qərar verilib də artıq onlar müəyyən təhsil müəssisələri var ki, deyək ki, rəssamlıq akademiyasıdır, İncəsənət Universiteti bunların dizayn ixtisasına sənət verib qeydiyyatdan keçən abituriyentlər yalnız rəssamlıq rəsim istiqaməti üzrə qabiliyyət imtihanında iştirak edəcəklər. Yəni qabiliyyət imtihanı ləğv olunub, o ixtisas ləğv olunmayıb. Sadəcə abituriyentlərin nəzərinə çatdırıram ki, həmin müddətdə buraxılış imtihanı nəticə elan olundu. Bu imtihanların nəticələri artıq elan olunub və qeydiyyat başlandıqda onlar qabiliyyət imtihanı tələb edəcək ixtisasların qeydiyyatından keçəcəklər. Məsələn, deyək ki, musiqi sənəti üzrə mütləq lazımdır ki, burada abituriyent orta musiqi məktəbini bitirmiş olsun. Təbii ki, o lazım olacaq sənətlərin orta musiqi məktəbi, musiqi məzun sistemində qeydiyyatdan keçirəcək və bundan sonra o musiqi sənəti istiqaməti üzrə qabiliyyət imtihanı qeydiyyatından keçəcək. Və qabiliyyət imtihanı olmayacaq. Hansı ki ləğv olunmuş ixtisaslar, hansı ki qabiliyyət imtihanları var, onlar sadəcə olaraq birinci, ikinci, üçüncü, dördüncü ixtisas qruplarına, hansı ki biz ixtisas seçimi imtihandan sonra ixtisas seçimi mərhələsində, onlar eyni qaydada həmin ixtisas qrupları ilə bir yerdə ixtisas seçimi mərhələsini həyata keçirəcəklər. Burada qabiliyyət tələb edən ixtisasların yalnız və yalnız qabiliyyət ixtisasının özü yox, qabiliyyət imtihanları, bu da bilirsiniz ki, həmin müddətdə qabiliyyət imtihanında kütləvillikdir. İdman istiqaməti üzrə götürüləcək bir qabiliyyət imtihanını götürsə, abituriyentin burada 100 metr məsafə, 1000 metr məsafə, turnikdə dartınma, yerindən uzunluğa tullanma, bunlar təbii ki, abituriyentin artıq sosial məsafəni gözlənmə şərtlərini yerinə yetirə bilmir və bu ilki il üçün bu qabiliyyət imtihanları yalnız buraxılış imtihanı, cari ildə tədris alan şagirdlər üçün buraxılış imtihanının nəticəsinə uyğun olaraq, əvvəlki illərdə təhsil əvvəlki ilin məzunları üçün isə imtihanın birinci mərhələsində ana dil riyaziyyat xarici dildən topladıqları balın nəticəsinə uyğun olaraq ixtisas seçimində iştirak qeydiyyatdan keçib ixtisas seçimində iştirak edəcək. Kollec məzunuyam. Kollec məzunu. Diplomumla sizə müraciət edirəm. Yəni 5-ci ixtisas qrupu üzrə hansı imtahanlar olmalıdır? Bunlar bilirsiniz subakalavrlarla bağlı təbii ki deyirsiniz. Bu il subakalavrdan xüsusi təyinatlı ali təhsil məsələlərindən öncə subakalavrların qəbul qaydaları ilə bağlı sizə məlumat vermək istəyirəm ki, subakalavrların artıq sənət qəbulları başlayıb, bu sənət qəbulları iyul ayının 10-una dək davam etdiriləcək. 2012 birinci ildən sonra bitirmiş, orta ixtisas təhsil məsələsini bitirmiş və həmin tələbənin diplomunda subakalavr yazılıbsa, qeyd olunubsa, təbii ki, bunlar ali təhsil məsələlərinə birbaşa ixtisas seçimində öz elektron ərizəsi, onlar orta qiymət balını daxil etdirlər, orta təhsil məsələləri, onların orta diplomun orta qiymət balını daxil etdirlər. Abituriyent deyək ki, şəxsi kabinet açır, Dövlət İmtihan Mərkəzinin saytında daxil olub, subakaların elektron ərizəsini doldurub, təsdiq edir. Ötənilki illərdə bu il abituriyentlərə də yaradılmış şəraitin biri ondan ibarətdir ki, əvvəlki ildə, ötənilki ildə hansı ki abituriyent, həmin abituriyent təhsil aldığı təhsil müəssisəsinə müraciət etməli idi ki, onun orta qiymət balını daxil etsinlər və sonra elektron ərizəsini təsdiq etsin. Ancaq bu il abituriyent üçün ən gözəl şərait, abituriyent şəxsi kabinet açır, subakalavrın elektron ərizəsinə daxil olur, orada yadda saxla düyməsi, onun orta qiymət balı, diplomun orta qiymət balı göstərilmirsə, yadda saxla düyməsini daxil edir və bundan 2 gün, 3 gün müddətinə abituriyentin öz şəxsi kabinetində olacaq nömrəsinə SMS gəlir. Və bundan sonra abituriyent artıq daxil olub öz elektron ərizəsini təsdiq edir. Bu da abituriyentin deyək ki, məsələn, abituriyent yaşayır Gəncədə, ancaq Bakıdakı kolleci bitirib,
Bu abituriyentin Bakıdakı kollecə müraciət edib gedib gəlməsinin qarşısının alınması üçün Dövlət İmtahan Mərkəzi tərəfindən xüsusi proqram hazırlanmışdır ki, abituriyentlər xüsusi bakalavr kimi öz elektron ərizələrini iyul ayının 10-una dək təsdiq edə bilərlər. Bizə subakalavr olaraq təbii ki biz burada subakalavrlar ötən ildə 2500-dən artıq subakalavr Respublikanın ali təhsil müəssisəsinə qəbul oldular birbaşa ixtisas seçimində. Ancaq 5-ci ixtisas qrupu üzrə subakalavr qurtarıb musiqini və o musiqi sənəti istiqaməti üzrə subakalavr kimi qeydiyyatdan keçəndə Dövlət İmtahan Mərkəzi tərəfindən qeydiyyat üçün ona minimal 60 bal verilir. Yəni artıq ora keçid 60 baldırsa və subakalavr bunda qəbul ola bilər. Amma 60 baldan yuxarı keçid müsabiqə şərti 60 baldan yuxarıdırsa artıq keçid balı, deyək ki, ora 60 bal, plan yeri, boş yeri qalmıyıbsa, təbii ki, subakalavr ora qəbul ola bilməz. Buna görə də hər bir subakalavra icazə verilir ki, onlar özləri də Dövlət İmtahan Mərkəzi tərəfindən keçiriləcək ali təhsil məsələlərinin qəbul imtahanı birinci və ikinci mərhələsində iştirak etmək hüququ var və subakalavr 5-ci ixtisas qrupuna aid olan ixtisas qrupundadırsa, hətta subakalavr 1-ci, 2-ci, 3-cü, 4-cü ixtisas qrupuna aid olan ixtisasların birinin də qəbul imtahanında iştirak edib keçid müsabiqə şərtini ödəyirsə, subakalavr kimi 5-ci ixtisas qrupu qabiliyyət tələb edən ixtisaslardan seçə bilər və eləcə də 2-ci qrup üzrə veribdirsə, 2-ci qrupun ixtisas seçimini eyni seçim cədvəlində həyata keçirə bilər. Aha, yəni belə deyək, bizim diplomumuz olduğuna görə deyək ki, mən kollec məzunuyam, diplomum varsa, dövlət mənə avtomatik olaraq 60 bal keçid balı verir. Amma keçid balı yüksək olarsa, məsəl üçün 80-90-dırsa deyək, təbii ki, həmin kollec məzunu qəbul ola bilməyəcək. Qəbul ola bilməyəcək. O yenidən imtahanda iştirak etmək istəyirsə, adi abituriyentlər kimi yaradılmış sənəd qəbul komissiyasında qeydiyyatdan keçir, lazım olacaq sənəddən və 3 fəndən qabiliyyət tələb edəcək 3 fəndə iştirak edir və keçid müsabiqəni toplayırsa 80 bal, 90 bal, 100 bal o ballarla iştirak etməsi daha məsləhətdir nəinki subakalavr kimi. Ancaq burada yenə burada belə bir şans var mı ki, yüksək olan, misal üçün deyək ki, imtahana istədi, daxil oldu, buraxılış imtahanına, daha doğrusu test imtahanına, əldə etdiyi nəticə 50 bal oldu. 50 bal oldusa, subakalavr kimi ona verilən 60 ballı ixtisasından iştirak edə. Ancaq əvvəlki ilin məzunları üçün subakalavrlar, bilirsiniz, tək qabiliyyət tələb edən ixtisaslarla bağlı deyil. Onlar deyək ki, hansı ki, humanitar ixtisas yönümlü ixtisaslar var, texniki ixtisas yönümlü, təbiət ixtisas yönümlü, deyək ki, baytarlıq, digər qruplar. Bunların müsabiqə şərtləri nə isə 150 ballıq ixtisaslara 150 bal keçid müsabiqə şərti verilir. 200 ballıq ixtisaslara isə 200 bal minimal keçid bal şərtləri verilir ki, onlar ixtisas seçimində iştirak edirlər. Kollec məzunlarına minimal keçid balı verilir. Minimal yəni, keçid balı müsabiqə şərti. Bu keçid balının çox üstündə olsa, əslində qəbul olmaq ehtimalları aşağıdır. Bəli, bəli, nəzərə alsaq ki, bu ildə rəqabət çoxdur, çox müraciət edən abituriyentlər var. Yaxşı olardı ki, test imtahanlarına həmin məzunların özləri də qatılsınlar. Qatılsınlar və öz nəticələrini biz onlar üçün tam şərait, yəni Dövlət İmtahan Mərkəzi olaraq tam şərait yaradırıq subakalavrlar üçün ki, həmin subakalavrlar lazım olacaq sənədlərini təqdim edir. Hələ həmin ali təhsil məsələn qəbul imtahanında iştirak edə bilirlər. Nəticə yüksəksə ondan iştirak edə bilirlər və subakalavr kimi elektron ərizəsini doldurub təsdiq edib aşağı bal toplayırsa subakalavr kimi də qeydiyyatdan keçibdirsə o ixtisas seçimində iştirak edə bilərlər. Aha, bir də ən vacib vətəndaşların bizə müraciəti bugün bilirsiniz ki, xüsusi təyinatlı ali təhsil məsələləri ilə bağlıdır. Xüsusi təyinatlı ali təhsil məsələləri bilirsiniz ki, hansı ki, polis akademiyasıdır, dövlət təhlükəsizlik xidmətidir, hərbi akademiyada bu sahədə olacaq abituriyentlərin valideynlərin nəzərinə çatdır. Onlar ixtisas qrupları üzrə mütləq öz elektron ərizələrini təsdiq etməlidirlər. Elektron ərizələrini təsdiq etdikdən sonra onlar mütləq və mütləq əvvəlki ildə bilirsiniz bizdə abituriyent bir jurnalı artıq nəşr olunmuşdur. Aprel ayında əksərən həmin xüsusi təyinatlı ali təhsil məsələlərində həmin sənəd verən abituriyentlərin, qeydiyyatdan keçən abituriyentlərin həkim komissiyasıdır, mandatdan keçmək, yəni onların öz lazım olacaq sənədlərini təqdim edib qeydiyyatdan keçmələri lazım idi. Ancaq bu artıq aprel, may ayları, bu dövrlərdə mart-aprel ayı koronavirusla bağlı bu halların yaranmasına rəğmən həmin xüsusi təyinatlı ali təhsil məsələlərin əlaqə nömrələri abituriyent bir jurnalında var. Həmin valideynlər xahiş edərdik ki, həmin xüsusi təyinatla öz elektron ərizələrini təsdiq edir. Həmin xüsusi təyinatla ali təhsil məsələləri ilə əlaqə saxlayırlar və onların bəzilərini deyək ki, hərbi
akademiyanın məlumatı Dövlət İmtihan Mərkəzinin saytında yerləşdirir. Hansı lazım olacaq sənədləri və nə vaxt təqdim etməlidirlər, həmin xüsusi təyinatlı ali təhsil məsələlərinə müraciət edib, o sənədləri təqdim edib qeydiyyatdan keçməlidir. Xüsusi təyinatlı ali təhsil məsələsində sənəd verən abituriyentlər qeydiyyatdan keçirsə və həmin müsabiqə şərtini ödəyirsə, onlar birbaşa həmin ali təhsil məsələsinə qəbul aparılır. Yox, müsabiqə şərtini orada keçid müsabiqə şərtini ödəmirsə, digər ali təhsil məsələlərinin, mülki ali təhsil məsələlərinin ixtisas seçiminə onlara icazə verilir. Efirimizin son dəqiqələridir. Sizdən magistr imtihanlarının zamanlarını xahiş edəcəm söyləmənizi. Bizim bilirsiniz ki, Dövlət İmtihan Mərkəzi tərəfindən Respublikanın Ali Təhsil Məsələsi magistratura biləsində fevral ayının 23-də birinci bu il 2020-ci ildə qərara, Nazirlər Kabinetinin qərarına əsasən magistraturaya qəbul bir mərhələli şəkildə həyata keçirildi. Artıq həmin bakalavrlar üçün nəticələr elan olunmuşdur, nəticələri var və iyun ayının 8-dən 18-inə ixtisaslaşma seçimini magistrlərin ixtisaslaşma seçimini müsabiqə şərtini ödəyəcək. Deyək, təhsil ixtisas qrupları üzrə 40 baldan yuxarı, humanitar ixtisas qrupları üzrə 50 baldan yuxarı, kənd təsərrüfatı ixtisasları üzrə 30 baldan yuxarı və iqtisadiyyat ixtisas qrupları üzrə 45 baldan yuxarı bal toplamış hər bir bakalavr və burada əvvəlki illərdə olduğu kimi bu il Dövlət İmtihan Mərkəzi tərəfindən bakalavrlara da bir güzəşt ondan ibarətdir ki, elə bakalavrlar vardır ki, onlar müsabiqə şərtini ödəyib, amma nisbi bal məhdudiyyətini ödəməmişdilər və təbii ki, bunların nisbi bal məhdudiyyəti artıq tətbiq edilmir. Müsabiqə bakalavr deyək 45 bal toplayıb dursa, və 40 ballıq ixtisas qrupu üzrə 40-dan yuxarı bal toplayıbsa, onun hansısa məntiq, informatika, xarici dildə nisbi bal məhdudiyyətini ödəməyibsə, artıq o nisbi bal məhdudiyyəti tətbiq edilmir və müsabiqə şərtini ödəyən hər bir bakalavrlar artıq ixtisas seçiminə buraxılır. Burada bakalavrlar əsasən proqram üzrə bilirlər, onlar hansı ki qabiliyyət tələb edəcək proqramların elə sizin götürdüyümüz jurnalistika ixtisası üzrə bilirsiniz ki, mən baxıram statistikaya, hələlik orada əfsuslar olsun ki, hələlik qeydiyyat azdır, keçməyiblər. Bu da nə ilə bağlıdır? Bilirsiniz, magistraturanın jurnalistika ixtisasının qabiliyyət qeydiyyatından keçənlər, onlar hansı ki lazım olacaq sənədlərini Dövlət İmtihan Mərkəzinə təqdim etməlidir çəkilişlərini. Ancaq biz orada şərait yaratmışıq ki, onlar lazım olacaq sənədlərini skan olunmuş formada Dövlət İmtihan Mərkəzinin rəsmi internet saytı e-mail adresinə göndərilsin və növbəti mərhələlər üçün onlarla əlaqə saxlanılacaqdır. Yəni bunlar diqqətli olmalıdırlar və bütün vətəndaşlara, valideynlərə, abituriyentlərə, şagirdlərə, hər bir vətəndaşa xahişim odur ki, Dövlət İmtihan Mərkəzinin rəsmi internet saytını mütləq izləsinlər və bizə həmrəy olaraq dim.gov.az saytını həmrəy olaraq bugün hər birimizin borcumuzdur bir-birimizlə həmrəy olaraq bir imtihan proseslərində mükəmməl şəkildə verilən qayda qanuna uyğun şəkildə iştirak etməmizi təmin etməliyik. Çünki bilirsiniz, əvvəlki illərdə yenə qeyd edirəm, Dövlət İmtihan Mərkəzi tərəfindən yanvar ayından qrafik tərtib olunurdu sentyabra qədər. Hər bir ali təhsil məsələsində sənət verən abituriyent bilirdi nə vaxt imtihanda iştirak etmək hüququdur. Ancaq bugün İmtihan vaxtları dəyişdiyi üçün biz məcburuq ki, vətəndaşların, valideynlərin köməyindən istifadə edək. Hətta mən deyim ki, indiyə kimi belə olmamışdı ki, sağollaşmaq mərhələmiz artıq saniyələrə uyğun olsun. Gördünüz ki, artıq titrlarımız da efirdə gedir. Biz yavaş-yavaş sağollaşmalıyıq. Hər birinizə təşəkkür edirik. Gələn ayaqlarınız var olsun. Dəyərli fikirlərinizi, təcrübələrinizi bizim izləyicilərimizlə paylaşdınız. Bol informasiyalı bir buraxılış oldu. Təkrarınızı YouTube-dan izləyə bilərsiniz verilişimizin. Növbəti efir gündə görüşənə kimi özünüzə yaxşı baxın. Allah əmanət olun.